sabahınız hayırlı olsun. Hürmetli tamoşaklar. Hoş geldiniz, safa getirmişsiniz. Her biriniz hoş gelmişsiniz. Tamam, çok teşekkür ederim. Var olasınız. Çok teşekkürler. Çok sağ olun, var olun, hoş geldiniz, safa getirdiniz, sabahınız hayırlı olsun, gününüz uğurlu olsun inşallah. Çok maraqlı buraxılışımızla, güzel, değerli konaqlarla bugünkü verilişi başlayırıq. Diqqətiniz bizdə olsun. Çok, belə deyək, hamının diqqətində olan bir məsələ burada bugün müzakirə olunacaq. Daha doğrusu, biz zərf açacağıq. Birbaşa klinikadan bizə göndəriləcək, zərf açacağıq və biləcəyik ki, Vüqar, belə deyək, indiyə kimi 9 il üzünü görmədiyi, daha doğrusu üzünü görüb, onu evlat kimi saymadığı dünya gözəli balası və atasıdır, yoxsa yox. Tərəflər özləri müraciət ediblər, yəni rəsmi şəkildə bu, bütün bunlar sizin gözünüzün qarşısında olubdur. Və biz də onların bu müraciətini dəyərləndirmişik. Yoxlamalar aparılıb, bugün biz biləcəyik ki... Cavabı açıqlayacaq. Bəli! Ekran qarşısında bizi izləyən dəyərli izləyicilərimiz, gününüz xeyirli, uğurlu olsun, sabahlarınız xeyirli açılsın. Hər kəsin canı sağ olsun, könlü huzurlu olsun. Allah bizə hər zaman xoş gün qismət eləsin. Dəyərli ekspertlərimiz, xoş gəlmişsiniz. Bugün möhtəşəm görsənirsiniz. Bəli, xoş gəlmiş, səfa gətirmişsiniz. Yerləşmə qal. Teşekkürler, çok sağ olasın, var olasın. Demek dostlar, evliliğe tam hazır olan, yani evlenme için her bir şəraiti olan, işi, mesela geliri, evi olan vətəndaşlarla başlayırıq. Elşan tam hazırdır evliliğe. Kenan, sen gel, zahmet olmasa. Nazlı xanım, gelin siz. Gelin siz, əyləşin. Əyləşin, bir füsünkar görünürsünüz. Əyləşin, bir füsünkar görünürsünüz, maşallah. Ay Nazilə xanım, dünən çox dəyərli insanlarla mən əyləşmişdim. Demək, orada söhbət oldu. Ola bilər, mən qaçırmışam. Sizin çox üzr istəmdən, yaşınızı demişsiniz. Sizin neçə yaşınız var? 78. Deyirəm də, deyirəm, qadın 78 deyib, deyirlər, yox, 82 deyib. Deyirəm, yox, valla 78 deyib, deyirlər, yox, 82. 78-80. Olsun lan 82. Yox, 82 deyil. 82-yə çatmağa elə nə qədər vaxt var da. Tək olsun. 78. Allah ömür verir. 4 dil var. 80 yaşı, maşallah, maşallah. Mən sevinirəm ki, bu yaşda beləyəm. Mən siz deyəndə bilirəm 78 yaşım var. Ancaq belə bilirəm ki, hələ mən nədə cavanlıq devri keçirdirəm. Nə gözəl. İndi özünüzü neçə yaşda hiss edirsiniz siz? Mən özümü 30 yaşında necə var idim elə. Elə hiss edirsiniz, daxilə, 30 yaş. Məni... Maşallah. Mən də 78 yaşım. Mən elə hiss edirəm özümü. Ancaq məni... Pərvanə deyir ki, mən amma özümü yaşlı hiss edirəm. 78 yaşlı. Niyə görə sən? İrəm mənim, sənin yerdən mən olsam uçaram. Hara? Gözəl talibim yox. Sənin gözəl talibim var, xanım. Kim, kimdir? Sən bilmirsən, verişdə çıxdı ya. Hə, o da elə, görək Allah ona şəfa versin. Mən okudum dünən saatlərdə, deyəsən gedib... Hə, Almaniyadadır. Bilmirəm, indi vəziyyət necədir. Yaxşı olar, inşallah, inşallah. Heç nə olmaz, gələcək saxtalarım. Allah şəfa edəcək. İnşallah. Hə, demək ki, 78 yaşınız var. Birinci siz, sonra mən. İnşallah. Nazilə xanım, siz həyat hekayənizi danışdınız keçən dəfə, şəhərdə günü. Amma o qədər belə mücərrət danışdınız ki, mən özüm, məsələn, sizin yanınızda əyləşmişdim. Tam olaraq mən bilə bilmədim də. Bu kişi öz əcəlindən öldü, yoxsa ayrıldın? Elə deyəndə, mən elə bilirəm, mənim yoldaşım alicənab insan olub. Başa düşəyəm, kişi öz əcəli ilə ölüb. Özü sistemisi olub, öz əcəli ilə ölüb. Elə bir oğlan olub, ölməyib. Yox, yəni demək istəyirəm ki, ayrılmışsınız siz, yoxsa dünyasını deyək. O mənim üçün yaşayır. Öləndən sonra daha çox yaşayır mənim üçün. Hə, demək ki, siz onu, məsələn, 50% sevirdiniz sağ olanda, amma öləndən sonra... İndi 100%. Yox, 50%-im olmayıb. 50%-im olmayıb. Mən onu bütün varlığımla sevmişəm. Elə mən oyam gəzirəm.
Hara gelirim onu görürüm. Bütün hareketlerimde, ha, her şeyimde onu görürüm. Onun benim bu cürüne hayatta böyle olmağıma. Yani her ruhu şeye, her şey sizinle. Onun rolü çok önemli. Bəs onun yerine kimisi koymağı necə düşündünüz? Hele bilmek olmaz onun yerini. Hatta neydesin yazı? Neçə ildir rəhmətə gedib rəhmətə? Heç kimi koymuram onun yerine. Neçə ildir rəhmətə gedib? Biraz var rəhmətə gedib. Ne kadar da biraz deyanda? O qədərini deyə bilmərəm. Mən o günleri xatırlayanda həmin günlər anları yaşayıram, o dəqiqələri yaşayıram. Mən sənə deyim İlgiz, Allah səni axıra qədər bütöv eləsin. Sağ ol canım, Allah köməkdir. İnsanı Allah bölməsin. Əlbəttə, əlbəttə. Heç kəsə mən bölünmək arzulamıram həyatına. Elə bütöv həyat yaşasın. Ona görə ki, ailənin müqəddəsliyi, evladların müqəddəsliyi, bütün tam ata da ölür, ana da ölür, dəfn edirsən, qardaş, bacı, hamı gedir. Amma ailənin dəfini Allah heç kəsə qismət eləməsin. Onu da eləməsin, bunu da eləməsin. Heç onu da eləməsin, bunu da eləməsin. Bunda tam yalqız qalırsan, elə qalırsan ki, heç kəsə deyə bilmədiyin sirri, dərdi. Oğlumla, kızımla bölən deyirəm, gəlinə deməyəcəm. Öz içimdə çəkə-çəkə yaşayırsan. Öz çəkə-çəkə yaşayırsan. Onun sənin qarşında elə bir insan varmı? Bu həyatda elə bir insan qalıbmı, İlgiz müəllim? Bu devirdə qalıbmı elə insanlar? Necə insanlar? Ay kızım. Ürəkdən sevən. Ürəkdən sevənlər qalıb. Bu sevgi sizin sevginiz qarşılıqlı olub, yoxsa bir tərəfli olub? Kənan, niyə ağlayırsan Kənan? İlgiz. Bizim deyil. Kənanı ağlatdı yazım. İlgiz. Can, bir dəqiqə üzr istəyirək, çox üzr istəyirək. Can, abla niyə ağlamıyorsan sənə qurban olma, ay Kəman. Sənin gözünün yaşına qızı gəlsin. Mikrofon ver ona görə. Niyə ağlayırsan yüreğin mənim? Hə? Atamın adı kəndə fikir, rəhmət et. Allah rəhmət eləsin. Özünüz ata olacaqsan, oğlun olacaq, adın atanın adı bu. Yaşadacaqsan, olacaq təzədən adı o dünyaya gələcək. Mənim balam. Çox pis oldum. Can, Allah sənin atanı rəhmət eləsin. Ay Kəman. Atanın neçə yaşı vardı rəhmətə gedəndə? 56. Koronavirusun rəhmətə. Aa, təzə ölüb ki onda yazıq kişi. 3 il oldu. Ay Allah. Allah rəhmət eləsin. Bir də baxma da atan olsaydı lap güclü olardın. Düz. Nə sənə sahibi idi atan? Abşırında baş baytar həkim. Baş baytar həkim idi. Həkim. Ondan gəlib. Bax, sənin o tərbiyən, ondan sonra mədəniyyətin, özünü aparmaq. O disiplina, özünü aparmağın, danışığın, hamısı Allah ona rəhmət eləsin. Ondan o kişidən gəlsin. Bu bilmir ki, sən ziyalı ailənin uşağısan. Çox mədəni. Çox. Ah, mən çox sevinirəm ki, biz səni o göz məsələsində çox müsbət nəticə əldə elədik. Bəs bir gün sənin gözlərin görür. Bu çox böyük xoşbəxtçilikdir. Yəni, İndi evlənə biləcəsən, bilməyəcəsən, bilirsiniz, əvvəlcədən heç nəyə proqnozlaşdırmaq olmur. Bu üçün biraz belə nə ilə nətirəcək məsələlər əvvəlcədən söyləmək olmur da. İndi mən bilmirəm, Allah qismət eləyəcək, bu verilişdə sən evlənə biləcəsən, evlənə bilməyəcəsən. Mən çox arzu edirəm, çox istəyirəm ki, sən evlənəsən. Amma sənin demək, gözlərinin nurunun qayıtması bu veriliş vasitəsidir. Bu çox böyük bir işdir. Çox böyük bir işdir. Artıq sənə heç kim kömək eləmir. Hanı? Anası həmişə gəlirdi, tuturdu qolundan. Bilirsiniz də, anasından gəlirdi. Oradan pləkanlardan düşünürdülər, onu gətirdi. İndi özü tək. Təsəvvür eləyir. Öz özünü idarə eləyir.
Allah versin doktora, can sağlığı versin. Şəxsən sənin uğrundaki doğrudan da hamısın, o cür bəli. Ay Nahidə xanım. O böyük, inanırsınız, mən inanılmaz bir hadisəydi də bu. Və indi onu gözlər görür, özünü idarə edir maşallah. Və biz onu evləndirmək istəyirik. Dünən də mən danışdım, bugün də mən danışdım. Tam hazırdır Kənan, bizim iştirakçıların içində hamısı hazır deyə. Amma yəni bax ana işə getməlidir, yaran qalır. Bəs nə? Məsələn, nə oldu, Kənan necə oldu, evdə tək nə olacaq, nə yedi, nə içdi. Məsələn, da indi o deyir, indi özü danışır, görəcə ailə başçısı olacaq. Deyir ki, mən xanımın darıxmağa qoymayacağım o gün deyir. O teatr aparacağım, kinoya aparacağım. Gətirərsən bizim tamaşalara. Hə. İnşallah. İnşallah. Tap da ay Nahidə, qovum qovuşdu, o tərəf sizdə ərazi böyükdür. Valla soraqla, şey, el olur da, elə tapırsan. Görürsən ki, məsələn, qovuşuda bir qız var. Elə tanış, tanışı tapır. Hə, görürsən, məsələn, ola bilər ki, ata-ana himayəsində məhrumdur, qohumlarına sığınıq olur da, görürsən, kimsə götürür onu. Məsələn, belə, və yaxud da görürsünüz ki, bir balaca ayağında mı, qolunda mı, bir balaca problem demək, nə deyək ona, əngəl də demək. Nəsə də, hə. Qüsur. Bir balaca, neysə, qüsur ümumiyyət edilmək olmaq, hə. Kənan var. Kənan, o qədər həssas oğlandı ki. Çox, çox, çox. Çox. Hər qız bunun ailəsi ola bilməz. Bu çox həssas oğlandı. O qızın yerişindən, danışığından, duruşundan, bu uşaqda elə bir ekstrasens kimi hər şey hiss eləmək qabiliyyəti var bunda. Bəlkə də var o hissiyyə. Bu uşaq hər şeyi bilir. Bax, mən deyirəm, bu qabaqdan gələn hər şeyi hiss edir. Bilir ki, nə var, nə yox, kimlə həyat qura bilər. Hələ indi həyat qurmayıb, gələcəkdə fikirləşir, mən necə ata ola bilərəm, necə evladım olsun, necə yoldaşım olsun, necə həyat qurum. Bu, o qədər bunları fikirləşir ki, dərindən. Bu uşaq hissiyyata qapılır. Ona görə də oğlum. Sən öz yarını tapacaqsan, elə bir gözəl xanımı tapacaqsan ki, o sənə həmi Allah ananın canını sağ eləsin, 100 il ömür versin, ev böyüksüz olmasın. O sənə qadın, həmi ana, həmi bacı, həmi qardaş, həmi ata, hər şey olacaq. Ən əsası odur, yaxın dost olacaqsın biri-biri ilə. Dərdi onu ilə böləcəsən, heç kəsə deyə bilmədiyin dərdi onu ilə böləcəsən. Sən elə həssas oğlansan, Allah qoysa özlə qəşən bir oğlun olacaq, papağın da adını qoyacaqsan ona. O sənin üçün təzədən dünyaya gələcək, mənim gözəl balam. Elgi, ümumiyyətlə bu uşaq niyə görə? Uşaq da oldu, adını qoydu Nazilə, maşallah. Görmək istənəmdən məhrumuşdur deyə. Daha keçim, kişi toyunda elə, daha keçim zaten. Yox, Elgi, uşaq görmək istənəmdən məhrum olmuşdur deyə. Ona görə onda o hissiyyat daha qabarır, inkişaf eləyib. Ona görə o hiss etməsi daha qabarır. Amma mən niyə görə deyirəm, bir balaca qız versə ki, Allah nə olacaq ki? Qız versə, qızı verən Allah qurban olur. Əlbəttə. Nə adətdir bizdə ki, hələ hamımız oğul, oğul. Amma lan, indi olsun, oğul da olsun, gözəl Allahın payıdır. Amma qızı niyə görə, indi qız olmuşsunuz, anınızda atası dəstək olmuşsunuz. Pis, pis gibi ya. Atasına görə ağladı. Ona o mənada dedim. Demək ki, Allah indi birinci qız verir, sonra oğul verəcək. O mənada dedim yani ki, Allah qız oğlun olacaq. Bax şey, necə atı oxşuyur. Necə atasını oxşuyur, torpağın sanı yaşasın. Necə atı oxşuyur. Aa, siz iki uşaqsınız. Orada iki uşaq göstərirlər, Kəman. Bir bacı, bir qədər, iki uşaq bacım da bana. Mən bunu bilmirdim, mən bilmirdim, sən tək bir evlatsan yeganə. Yox, yox, bacım da var. Bacım da var imiş. Bəs o haradadır? Oxuyur universitetdə. Universitetdə oxuyur bacım da. Bakı biznes universitetində. Deyir ki, uşaq, bacı. Hansı universitetdə oxuyur? Bakı biznes universitetində. Çox gözəl, çox gözəl. İndi o buydu biznesdə, universitetdə qızlar var, qəşən-qəşən. Nəcə bildi sənin üçün? Tapa bilmir. Ey, yox, biz tapacaq, sən heç narahat olma. İnsanlar da var, maraqlanan insanlar da var. Sadəcə sinəsini qabağa verən hələlik yoxdur. O da indi gözləyirlər, informasiya. Əslində düz eləyirlər, informasiya. Daha hər şey, bəli. Biz də daha bütün informasiyalar hamısını onların diqqətinə çatdırırıq. Belə, Kənanla ailə quran insan, şey, xanım heç vaxtı qız uduzmaz və peşman olmaz. Çünki nə qədər həssas qəlbə, gözəl ürəyə sahibdir. Gəlir də var, ayda 500 manat belə pul alır.
Ondan sonra anası da çalışır. O da mesela için evə pul gətirir. Yaxşı dolanırlar. Dolanışıqlar yaxşıdır. Evləri var özləri. Kəmal neçə otaqdır? İki otaqdır. Hə, iki otaqdır. Birində sən yaşayacaqsan, birində də bacından ama bacısı da çıxıb gedəcək ərə də inşallah. O da ərə gedəcək. Allah bəxtini versin. Amin. Allah bir qapaşsın. Həyat yoldaşına işləmək yəqin ki icazə verəcəksən. Hə, mən problem yoxdur. Mən pis baxıram. Hə, işləməyə icazə verəcəksən. Belə həyat yoldaşı. Ola bilər ki istəyir qulluq eləsin ona, elə istəyir. Yo, deyir işləsin. Anası da deyir ki işləmək istəyirsə qız getsin işləsin yəni ki biz ona sadəcə namusu olsun, qeyrəti olsun. Gözəl əxlaqı olsun, kənarında çox istəsin. Bu dəqiqə hamının arzusudur. Vallahi. Özə Kənan gözəllik dalıcıda qaçmır. Yox, Kənan. Yox, əsas ürəyin gözəlliyi. Əsas sənin üçün ürəkdir. Qəlbi gözəl. Qəlbi, bəli. Tam biz də tam hazırıq. Hər şey yerli yerində hazır vəziyyətdə gözləyirik. Qızı gözləyirik səbirsizliklə. Hanı o, gəl çıx da. O qız xoşbəxt qız. Zəng elə 050 273 16 71 ya da ki mesaj rayondan olar. Sən o nömrələri gördün, oxudun ha? Ha, 0. Sən görmüsən can? Benjamin doktor gedib getdi yanıb. 050 273 16 71. Bəli. Ha. Əvvəllər əvvəllər. Cavan vaxtlar. Hə, tema atdın ortaya. Cavan vaxt. Sifliyordu. Mən xəbər aparıcısı da olmuşam axı, bilirsiniz. Bilirəm ha. Hə. Demək, mən sifliyor bilmirdim də. Ümumiyyətlə heç sifliyor görməmişdim mən. Niyə görə? Artıq neçə ildir açıqlama verirdi. Neçə ildir televiziyada işləyirdim. Mətnə əvvəlcədən sənə neçə ildir televiziyada işləyirdim. Amma sifliyor mən adını eşitmişdim. Yəni mən onun üzünü görməmişdim. Sonra elə oldu ki, 5-6 ildən sonra xəbər aparıcısı kimi də mən çıxdım insanların qarşısına. İndi birinci gündür. Hə, sifliyoru qoyublar orada, gedir də xəbərlər gedir. Gedir, hə, o da gedir. Nətər oxuyuram, nətər oxuyuram. Sifliyor axırda xarab oldu. Üstü çıxdı üstündən ki, mən çatda bilmirəm, bu nətər tez olur. Hə, çox asan oldu mənim üçün, yəni oxumaq, sifliyordan oxumaq. Elə adam var ki, illərlə məşq edir, alınmıyor. Köməkdir, o köməkdir. Hə, amma ki, ən gözəli... Bədahətə. Yürəkdən, beynlə. Bədahətə. Heç çox yox. O dediyin fikirləşib, düşünüb, beynin məhsulu olan o fikirlər sənindir. Sözdən görə məhsul. Biraz özüm sər-sər tərifləyim. Nəsə, qısası belə oldu ki, vəziyyət belə oldu ki, bizim demək, Vüqar bəyin həyatından bağlı çox əlamətlər bir gündür. Əgər onu anlayırsa, bilmirəm mən nədərdir. O, onu, nətər deyirlər, o durumundan hələ bir eyfariyə içindəyidir. Ola bilər bəlkə də, ürəyində çox həyəcan keçirə bilər. Yəni ki, bu gün biliniləcək nə var, nə yox, uşağın taleyi və sənin taleyin necə olacaq? Bax, bu haqda biz danışacaq. Kənan bəyin yanında əyləşən Elşən bəy. Elşən də işləyir, çalışır, kiçik bizneslə məşğuldur. Elşən, sən internet üzərində pul qazana bilirsən? Əlbəttə ki. Onu necə qazanırlar, mənə də öyrət də. Mən də bilmirəm. Mən də bilmirəm. Bu da, görüm internet girirəm. O necə eləyirlər? Onu necə eləyirlər? Belə eşdirəm ondan, biri deyir internetdən 10 bin qazandım, biri deyir 5 bin qazandım, biri deyir, özü də dollarla danışırlar, vahid mənim. Manat yoxdur bizdə. Manat yoxdur. Valla, belə indi pis, siz teatrda işləyirsiniz. Hələ bir şeylə fələşdirəm. Deyirəm, siz teatrda işləyirsiniz. Teatrda işləyirəm bəli. Hə, işə gedirsiniz. Hələ getməmişəm xəstələrindən sonra. Yəqin bu 4-cü, 5-ci gün... Niyə məsələn evdə oturub internetlə pul qazanmayasınız? Mövzuları atıb belə ortaya. Sizdə emosional o danışın. Valla pul gəl, o enerjinizi sərf edin. Ya, mən... Pula çevirin. O insanın psixologiyasını... Mən məsələn oturaq pul qazana bilmərəm. Qazana bilərəm. Yox, qazana bilərəm. Məsələn. Ola bir sənətimlə, məsələn, mətni qoydum qarşıma. Qəşək şeir yazırsınız niyə? Sanki Azərbaycan nağırlarını oxuyuram. Hə, bu artıq mən sənətimlə qazanıram. Bir də var ki, məsələn, tutaq ki, internetdən mənim ümumiyyətlə başım çıxmır. Anlayışım yoxdur. Də, anlayışım yoxdur. İndi qoy, bizə başa salsın, görək bu pulları siz necə qazanırsınız internetdə? Nə oldu? Ay, Nazilə xanım, həyəcanlandı. Gözləyə deyə sizə, valla. Bax, sey, hə. Amma belə bir söz deyim ki, mən sizə əvvə başlayın. Azərbaycanda qanunuz... Su gətirin. İki dənə kət yumurtası çalın, gətirin işin. Nazilə xanım,
xanımı biz siz haçandan görmüşəm. O vaxtı proyekt var idi. Maşallah, maşallah. Belə pis çıxmasın. Zeynep Nadiri, hala bizim gözəl sənətkarımızı. Çapası bundaqda görür maşallah. Bəli, bəli, gözəldir. Əvəz olunmaz sənətkarımızı Zeynep Hanlı Arvanı oxşadırdı. Səsi də var ha oxumağa. Bilirəm də, indi səs məsələsi gələndən sonra öskürək tutdu görə. Səsim battı. Battı? Yox, şaçı bu arada. Həqiqi, yox. O vaxtı. Çoxdan, hə? Biraz var. Mən elə oxuyurdum ki, hə. Uşaqlıqdan... Mikrofonla danış. Qopya oxşadırdı. Mənim atam biraz əzazil adam olub da. Bir dənə qız olmuşam. O istəyirdi ki, məni pagonda görsün. Neçə qardaş? Yaxşı, belə... Neçə qardaşın bir başçı olmuşsunuz? Qardaşım zadım olmuyor, tək bir dənə olmuşam. Tək bir qız olmuşsunuz? Bir qız olmuşam. Elə bir qız olmuşam ki, atam... Mən atamla bir sürvədə oturub çörək yeməmişəm. O devirdən danışıram. Bəli, bəli. Çox belə... Əzazil olub. Atam gələndə elə hesab elə gələn ki, Cahanlar ağa var, dəlikür. Elə bir kişi olub da, elə bir zəhimli adam idi. Mənim anam özü onunla danışanda gəlirdi. Əlizin yurdu, əs dəsmalı əlində tuturdu, o üzünü qutarırdı, verirdi. Yaxşı, süfrədə üstünə adlı eliniz gec alırdı. Eşləndə ki, kişi siz toylara gedirsiniz, onu kişi məclisdən aparsınız. Ay Allah! Ya, kişiyle onda da ölüb, xəbərim var. Atam, elə ona görə də, mən bu sənəti, atam dünyasını dəyişdi. Hə, öləndən sonra gəldi səhvəyə. Əhmətə getdi, ondan sonra mən başladım toylara getməyə. Mənə azaldı. Bir dəqiq, üzr istəyirəm. Atanız əgər sağ olsaydı, siz gedib toylarda oxuya biləcəkdiniz, yoxsa yox? Yox, heç zaman. Heç zaman. Amma siz səhnəni istəyirdiniz. Mən səhnənin xəstəsi olmuşam, yaşamışam. Elə olmuşam ki, eləsə belə dururdum güzgün qabağında, özüm unutmuşdum. Zeynəb olmuşdum, Zeynəb xanım. Mən elə o qədər sevirdim onu. Sevdiyim iki insan olub müğənni. Bir o, bir Rubaba Muradova. O qədər. Allah rəhmət. Rubaba Muradovanın Gəl Bizə Yar mahnısını mən elə oxuyurdum ki, heç kəs inanmırdı, səsi ayıra bilmirdi. Mənəm Yarubabad. Oxu görəm, zəhmət olun. İndi səsim çıxır ki. Niyə çıxmır, maşallah. Ondan sonra Zeynəb xanım kimi oxuyurdum. Hamı da bilir. O vaxtı Allah işin avanı deyiləsin, heç səs soraq yoxdur, balam, qorxmaz əliyirə. Niyə səs soraq yoxdur, maşallah. Ondan qorxmaz salamlayıram. Əziz dostumuz, öz işindədir, gücündədir. Qorxmaz müəllim, öpürəm səni, mən bağrıma basıram. Aynöyü də, balığı da, özü də. Mən onu çox tanıdım, bəli, çox adamlar, çox, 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 bəli. O çox gözəl insandı o. O vaxtı heç kim, o qədər Zeynəb gəlmişdi ki. Özü Abşeronda gedirdi də, veriş. Bəli. Abşeronda. O proyekt. Alma almaya bənzər qoymuşdular. Demək, o qədər Zeynəb hələ bir yerinə oxşadım gəlmişdi. Vobşum, qorxmaz dedi nazına, gəl sən mən. Estrada onda yaranırdı hələ təzə. Gəl sən bunu mənə, çıx ki ilə bu verişlə, nəysə. Vobşum, razılaşdım bunu ilə. Gəldik indi münsiflər heyəti yığılıb. Əşək, o soru danışar, siz yaradcıq gecəsi keçirsən çabuk. Yox, indi yandan bundan danışar. Qayıtıq bir yana, bu yana keçdik bu təmin. Çox uzaq getdi, nə yana? İndi qayıdaq təzdən öz mövzumuza. İndi mən deyirəm ki, mən deyirəm, deyəsən demək istədiyimi qısa aradan sonra deyəcəyəm. Reklamlardan sonra. Qısa aradan sonra qaldığımız yerdə davam edəcək, çox maraqlı olacaq. Elkan, icazə verəcəksən yoldaşıma, evlənəndə işləsin, çalışsın, maraqlanlar, zəng edirlər, xanımlar, deyirlər, Elkan bizə icazə verəcək çalışmağa. Belə bir söz deyim, indiyən ki, mənə talib düşüblər, düzü. Bu səfər mən talib düşmüşəm. Kimə? Buradadır. Hə, burada bir nəfərə talib düşmüşəm. Ondan cavab gözləyənə kimi hələ ki taliblərimi gözləmirəm, mənə deyim. Bismillah. Mən başa düşmədim sən. Burada əyləşən insan talibsən, qoy gəlsin də görək kimlə talib düşüb o. Yox, onu burada deməyəcəm. İnşallah sabahlarım, bugün deməyəcəm, sabahlarım deyəcəm. Sabah deyəcəsən. Bəli, amma talib düşmüşəm, fikrimi də bildirmişəm. Özünü deməyəcəm. Bayaq Nazirli xanım nəsə deyirdi, mən başa düşmədim də. Sən indi öz sözü deyinə ki, mən filan kəsi sevirəm. Sabah, indi neyləsin, sabah neyləsin. Prosto demək istəyirəm ki, taliblərimi zəng eləməsin, mən özüm talib düşmüşəm.
onu demək. Bu da sabaha qalsın. O da yalanca sən burada dur, yaxşıcanı tapıncan. Elə çıxır. Necə? Tutar ayran, tutmaz qatıq, elə çıxırdı sən. Yoxam, mən cavab gözləm, kimsə zəng edir, mən kimsə açıq deyəm, mən bu adam burada deyilə, sənə hə deyəcək. Bu yaxda deyəcək ki, yox. Sən niyə qapalı saxlayırsan? Saxlayıram da, mən deyirəm ki, yəni talib düşməsin də heç kim var bir müddət. Bir müddət talib düşməsin heç kim var, mən özüm talib düşmüşəm. Kimisə burada zəng edib nəyə görə, kimisə pulunu və yaxud da ki, nəyəsə bir kontur zadını çıxmalıdır ki. Mən düşmüşəm də, mən düşməyə alınmasa, istəyəcəm də. O adam buradadır da, elə danış da, indi. Yox, hələ ki, yox. Gəlsin də o adam, bəlkə... Sən ondan cavab gözləyir. Hə. Bunun lazım olsa elgiz mənim. Yox, yox, məsələ ondadır ki, indi, axı sən nə deyə bilirəm, məsələn, konkret indi adam var, o sual var, qız sual verir ki, işləməyə qoyacaq və yaxud yox. Sən, ümumiyyətlə, o adamın xəbəri var ki, sən ona elçi düşürsən. Hə, var. Dir demişəm, ondan cavab gözlür, onu da açıqlamaq istəmir. O da ona cavab. Ona görə açıqlamaq istəmir. Burada açıqlamaq istəmirsən. Geri bir kənarda evlənəcəksiniz. Yox, yox. Cavab gözlürəm. Hə? O haqda deməyim sizə indi. Yox, yəqin ki, anası burada. Çünki mən baxıram ki, zalda bunun yaşına düşən adam yoxdur. Anasıdır. Xanım özü burada olmadığına görə, Elşan bəy gözləyir ki, sabahlarım xanım gələcək və o öz talibini dəvət eləyəcək bura. Maraqlıdır. Ona görə açıqlamaq. Aydındır, başa düşdüm. Yəni, hamının diqqətimizdə olsun ki, sabah Elşan kim çağıracaq? Mənim qardaşım, bir dənə zəhmət olmasa. Neçə yaşım var? Mənim 27 yaşım var. Neçə? 27. Allah canı sağlığı versin. Sağ ol. Mənim üçün maraqlıdır. Mən 72 yaş yaşamışam. 45 ilə yaxında ailə stajım var. Mənim üçün maraqlıdır sənin beynini bilmək üçün. Ailə sənin üçün nədir? O sualı keçən dəfə də verdilər mənə. Belə bir söz deyim. Ailə bir bağçadır. Nədir? Bir bağçadır. Bağça. Baxsanız, uşaq bağçası yoxsa bir dəqiqə, Baxsanız gözəlləşəcək, gündən günə təravətlənəcək. Baxmasanız da dağa dönüşəcək, yox olacaq. Reallıqdan danışaq da, çiçəklənəcək, böcəklənəcək. Bircə şey deyim. Romantik deyil. Üzr istəyirəm, bir sual da verirəm, ondan sonra sual verməyəcəm. Qadını dərk eləmək üçün nəyi bilməlisən? Qadınlar alimlər dərk eləyə bilməyibdir. Biz insanlar, biz kişilər necə dərk eləyəmək? Bu yaxşı cavab. Tam olaraq qadını dərk eləmək deyil, mümkün deyil. Qadınlar alimlər dərk eləyə bilməyibdir. Kişilər necə? Sirlidir qadın deyil, sirli bir varlıqdır. Sirli varlıqdır, o başqa şeydir, mənim qardaşım. Qadın nə qədər sirlidirsə, qadına bir can deyiləndə 21 can eşidəcəksən qadından. Hamısından. Bəli. Valla çox güzel. Elə bir kət. Can deyirsən çox güzel. Elgiz. Bir düşmüş bir zəhim var deyir. Sənə qurban. Ələr də var da. Həyatda pis insan, Elgiz, həyatda pis insan yoxdur. Sadəcə olaraq, hər kəsin öz dili var. O dili tapmaq lazımdır. Mən razı deyiləm sizdən. Həyatda elə pis insanlar var ki. Ona mən can deyib, onunla girin bir can işlə bilər, hə? O deyə bilər, yox, bu düzgün olmadı. Qardaşım, sən indi bu saat... Biz bir işin gecəyik. Sən indi bu saat bircə dəqiqə. Əsəbi danışırsan, başa düşürəm. Əsəbi danışmı, o birin bədbaxt eləyib, ikisini bədbaxt eləyib, üçüncəyə heç belə bir çıxması tay ola bilməyəcək. Valla, Allah. Allah iştəfədən deyib. Hələləri var. Pis. Pis də var, yaxşı da var. Ay qardaş, yalancı ideallıqdan çıxarılır, düzgün ideallıqdan da. Sən gələn qatardasan, mən gedən qatardayam. Mən sizi deyirəm, mən öz fikrimi deyirəm. Yaxşı deyirsən. Adına necə münasibət bəsləyəcəksən, elə də münasibət görəcəksən bu həyatın. İstəsək də istəməsək də qalırsa, onun mümkündür. Neynəsən, onu sandığa qoy, gənək öz işin görəcək. Elə bu kişilərə də aiddir yəni. Kişinin canında varsa... Yadında saxlayınca, həyatda hər kəs xoşbaxt olmağa gəlibdir. Ona necə münasibət... Ona xoşbaxt olmaq istəyir. Sual verdiniz, o da o öz fikrim dedi, subyektli fikrim dedi. O demək ki, belə bir çıxası, hər çatan elədi, hər bir şey belədi. Ona sual verdiniz, o da öz fikrim dedi, cavandı. İndi mən ona sual verdim. Mənə elə sual verərsiniz, mən sizin sualınızın qabanı cavab tapa bilmiyorum. Mən ona sual verdim, səni qızışdıran nədir? Haqqına vermək lazımdır, düzgünlüyünə danışmaq lazımdır.
Başa düşmədim. Sən niyə elə hesab eləyirsən, sən düzgünsən, mən bu yaşımda mən düzgün. Mən demirəm, estağfurullah siz sənsiz. Mən sadəcə olaraq öz fikrimi bildirdim. Görsünüz, o öz fikrimi bildirdi, qəbul eləmədiniz. Mən öz fikrimi bildirdim, qəbul eləmədiniz. Siz ki, sizin fikrinizi biz qəbul eləyək. O da ki, ola bilməz. Sizdə var, məndə yoxdur, məndə var, onda yoxdur. Xasiyyətdir bu. Əli, məndə ola bilməz. Bilirsən nə üçün? Meyvə dəyəndə yiyilir. Dəyməmiş meyvə yiyilir. Valla kal da yemişəm, Quran atmaz. Qadan qadındır müqəddəs, qadındır əziz. Həyata anadır dünyaya bəzək. Qadını sevməmək, can əsirgəmək, duyğusuz insanın xəyanətidir. Mənim birinci mənim birinci şeirim qadın haqqında olubdu, yazdığım şeir. Deməli, mənim üçün bu dünyada ən böyük faciə qadın gözündə gördüyüm kədərdir. Bəli. Və bir xanımla bir dəfə oturub, erkən cavan yaşlarında oturub söhbət edirdik. Söhbət elədik, bunu gördəndə dərinlikdə böyük kədər var idi, soruşdum. Sən qonşun olub. Mənim üçün maraqlı idi, soruşdum. Dəxli var, nə alaqa? Mənə dedi. Kimi qaldı? Şayəli bilir, ilgi. Qonşularını tanıyır, kimi oturub, gel çay içim qadınlar hamısını tanıyırsın. Mikrofonla da. Xədicə xanım onun qonşusu olub. Ay, bax, mən biz deyil. Allah rəhmət eləsin. Nə, nə, nə. Gözəl insan idi. Xədicə xanım. Kinasu dədəş deyil. Salam Məliki var idi. Xədicə xanım. Bəli. Mən sizi ilə kinastudiyada görmüşüm, söhbət eləmişdim. Nəysə, icazə verin bu saat Xədicə xanımlıqlı yerdir. Mən bundan soruşanda bu başa saldı məni ki, əri bilirsən necədir? Ərin buna münasibəti o deyildi. Mən onu dərk elədim. Nəysə, doğrudan da bu mənə çox böyük dərd oldu. İnsan şeydir, ey böyük yaradan. Bunu yaradıbsansə, gözünə niyə kədər verirsən? Bunu axtardığı insana qismət elə də. Niyə şeydinə də onadı, nanəcibə, dərk eləməyən insana qismət eləyirsən? Nəysə, söhbət ondan getmir. Üç gündən sonra avtobusa gedirdim, bir də gördüm, mənə gəldi, başladım yazmağa. Sənin gözlərində gizlənən kədərdə görüm hardandı, hardan, ay gözəl. Ay, səni görərsə xəcalət çəkər, inan sözlərmə, inan, ay gözəl. Həyatın nə yaman təzadları var? Ağılla gözəllik birləşə bilməz. Ağılla gözəllik eyniləşəndə tale o insanın üzünə gülməz. Özündən uzaq qov dərdi kədəri. Həyatın ağı var, qarası vardır. Bir bax bu dünyaya necə gözəldir. Həyatda hər şeyin çarəsi vardır. Sənin gözlərində gizlənən kədər. De görüm, hardandır, hardan, ay gözəl. Gün səni görərsə gündən gözəli yoxdur. Yanıb kül olar. İnsanı görür. Gün paxıllığından insana paxıllıq elədiyinə görə yanıb kül olur. Gün səni görərsə yanıb kül olar. İnan sözlərimə, inan. Ay gözəl, mənim əzizlərim, qadın başqa şey, başqa varlıqdır qadın. Təşəkkür edirəm, çox sağ olasınız, çox təşəkkür edirəm. Dostlar, demək xəbəriniz olsun ki, bugün demək bir gündür. Bizim filmimizlə bağlı 3 film demək Azərbaycan tamaşaçılarına 50% endirimlə təqdim olunacaq. Bugün super gündür. Demək Nizami Kino Teatrı, Aygün Mall, Metro Park, ondan sonra bütün park sinemalarda bugün Elçinin filminə 50% endirimlə baxacaqsınız. Gedin və mən sual verirsiniz ki, televizorda nə zaman göstərəcək? Mən sizə deyim, bu film kinoteatrlar üçün nəzərdə tutulub. Televizorda haçan 10 ildən sonra göstərəcəklər, bilmirəm. Haçan göstərəcək, mən bunu bilmirəm. Yəni, yaxın bir müddətdə bu filmi televizordan seyredə bilməyəcəksiniz. Baxmaq istəyənlər, biz özümüz də orada olacaq. İndi mən sizə məlumat verəcəm. Hansı kinoteatr bizi dəvət edib, orada insanlarla birlikdə seyredəcək. Bu gün demək 50%. Uşaqları qəşək qeyindirin, ailə üzvlərinizlə birlikdə gedin. Adlarını çəkdiyim kinoteatrlarda, Nizami kinoteatrında, ondan sonra Aygün Molda,
ondan sonra park sinemada, Metro Park sinemalar şəbəkəsində gedib bu filmə baxa bilərsiniz. 50% endirimlə. Və demək o həyat yoldaşından gələn qadın gəlsin. Demək, doktorumuz çox dəyərli. Doktorumuza siz müraciət elədiniz. Ülviyyəl Əkbərovaya, İstanbul Universiteti Cərrahpaşa Tibb Fakültəsi uzmanlıq dərəcəsi almış Memorial İstanbul Şişli Xəstəxanasında çalışım uzun müddət peşəkar bizim cərrah mama ginekoloq Ülviyyəl Əkbərova verilişimizdədir və müraciət elədiniz. Dediniz ki, biz valideyn olmaq istəyirik. Amma bir də bir nüans var. İndi bizim dəyərli həkimimiz öz fikrini bildirəcək. Yoxlamalar həyata keçirmişik, hər ikisini yoxlamışıq. Bugün cavab deyəcək. Aha. Siz deyirsiniz ki, bəs dərmanları da siz, biz alaq sizə. Mikrofon ver ona, Nazlı xanım mikrofon ver. Xeyr, özüm alarıq. Həkim, bütün orada olan xərclər, üstə gəldi dərmanlarınız da biz alaq. Xeyr, dərmanlar özümüz alarıq. Yox, qız deyib ki, Gülnarə xanım ki, dərmanları siz alın. Həm də ola bilər deyibdi. Hə? Yox, özümüz alarıq. Yola verib alarıq. Necə yola verib? Yox, özümüz alarıq. Yox, deyir, özümüz. Qız ama danışmır. Görsən ki, reallığı əks etdirmirsən. Yox, özünə deməm, özünə deməmişdim. Ben sizə yaxınlaşdım, öz bilmirdi. Onu da bizim boynunuza qoymaq istəyirdin, yani istifadə edin fürsətdən. Heç istifadə görə, yox, dedim ki... Sən necə uşaq dünyaya gətirmək istəyirsiniz? İstəyirsiniz, sizin evladınız olsun. İndi əməliyyat lazımdır, əməliyyatını eləyəcək. Ondan sonra bütün o yoxlamaları həyata keçiririk, hamısının müayinələri. Bak, dərman da gedib biz alaq, alaq. O, yaxşı, alaraq. Bəs siz əgər dərman almağa gücünüz yoxdursa, uşağa siz necə baxacaqsınız, harada baxacaqsınız, nə yiyəcək bu uşaq? Nə işləyirsən sən, Hüseyin? Belə fəhlə, nə bilirəm, nə olsa işləyirəm. Neçə ildir siz evlisiniz? 5 il. Ha, 5 ildə evlisiniz. Mən çox üzrə istəyirəm, qısa şeyə çıxacam. Hüseyin bəyin ciddi qaracaq problemi var, gözlərinin içi sarıdır və bir mənalı, yəni, ya alkoqol istifadəçisidir, ya da nəsə problem. İçən olmuşam, öyle yana pastayanı. Yəni, vəssalam, görün, həkim, baxan kimi sənə bilir. Xan kövrəldi, yerinə toxundu. Xanımın ağrılı yerinə toxundu. Nöqtəsinə toxundu. Ay Allah! Yəni, konkret Franki Qaracar xəstəsi siması var. Elə isə uşağı neynirlər, qurban olum Allah, məni qınayacaqlar dərcədə, deyəcəklər ki, nəyə görə. Amma əgər bir insan işləmirsə və alkoholdan istifadə edirsə, o uşağı niyə dünyaya gətirirsiniz ki, onun əziyyəti var ya uşağı. Əziyyəti sən, əziyyəti. Hüseynin demək birinci həyat yoldaşının qızı var, hə? Heç ona gedib baş çəkirsən, ildə bir dəfə də olsa? Yox, təbii ki. Yox, nə çəkirdim, həmişə gedirdim. Əbirdim. Dim, sonra, Elgiz Hanım'a, ben izleden danışıram. Ona nesil, oraya giden dağmış ama polise verirdiler böyle, anlar böyle. Uşağım git məktəbdə gör ondan sonra, açam sen kim nesil nesil gönder. Elgiz, ben özüm yetimim onu gördüm. Ha can? Özüm yetim kız ama tam üstüm çölbe. Can, can, yazık kız. Hay, sağ ol. O da sen. Ben de bilmem, Hüseyin böyle yüzden çok böyle bir şey olmalı, sakin insanım. Mülayim insanım. Oxşur ama ondan əmələ gəlmir de, aile elədi ki, gerek. Mən nənəm saxlayım, onun için atam yüzünü görməmişsəm de, ona göre dedim kömək edin, ona göre gəlmişsəm, mən sizin yanınızda. Sen bunlar mənə danışmamsan axı, ay Gülnarə. Sən gəlmişsə müraciət edəmişsən ki. Utandığımda o səfər danışa bilmədim. Yok, utanırsan daha, bu başqa məsələ. Bu başqa məsələ. Sən de danış ki, bizdə bilək nə var, nə yoxdur. Yəni, çox üzrə istəyirəm, Hüseynə də, yəni, mən öz tərəfimdən alınmışsa... Mən gözümün sizin də qızartı deyilsəm, valla. Qızartı deyil, sarılığınız var gözünüzün içində. Yox, sənin gözünün rəngi sarıdır. Sənin qaracərinə çox ciddi problem. Gördün, doktor. Əgər varsan yoldaşına da keçə bilərmi, doktor? Biz hansımız bilirdik. İki gün, sən gələn gündən, sənə o gülərinizi nəsə dedim, mən ürəyən getdi gülməkdən. Nə dedim, güldüm, nə? Ay, dedim, bu necə pozitiv oğlandı, keçən dəfə gələndə. Yəni ki, biz bilməmişik ki, sən İşçi alıdaşısın. Mən demədim, mən sadəcə soruşdum ki, qaracər xəstəliyi var, amma nəyə bağlıdır? Soruşdum sadəcə, bu hər hansı bir səbəb ola bilər. Yox, olmuşam, heç bir şey çıxmıyor. Necə?
Heç bir şey çıxmıyor, mən muayene olmuşum. Hepatit olmaya bilər, ama bir qaraca olmaya bilər. Ama bir qaraca içməkdən problem yaranır sən. Artık gözlərin... O problemlərdə sonra başlasın. Həm gözün altı yumuşak toxumalarından görünür o. Yəni yumuşak toxumalarından. Həm də göz sklera, o gözün ağı var orada. Mən hər ikisinin də dəyərləndirdim, hər ikisinin nəticələrinə də baxdım. Bugün hətta səhər xanım bir neçə qan analizi verib, dünən gün orta dəyərləndirmişdim. Hüseyin bəy də dəyərləri normaldır. Çünki evladı da var da. Evladı da var, amma evladı olmasına rağmen yenə də mən analizini elətdirdim. Çünki hər ikisinə biz dəyərləri baxırıq. Bəli, yüksək səviyyədə. Bəli, xanımın... Azərbaycanın ən məşhur klinikasında çalışır. Bizim doktorumuz biləsiz, orada bütün dünyaca məşhur nə varsa klinikologiya ilə bağlı, nə lazımdırsa orada yüksək səviyyədə. Demək, bunlar onu təşkil ediblər və Ülviyyə xanım da çox hərdən deyirlər ki, Ülviyyə ağ adamların həkimidir, zəngin qadınların, pulu çox olan insanların, elə deyirlər mənə də. Amma mən deyirəm ki, bəli, Ülviyyə xanımın zəngin xanımlar var. Məsələn, Allah onların da şəfa versin, əzizlərimizdir. Onlar zəngin olmaq o demək deyil ki, amma Ülviyyə xanım bizim verilişimizdə hələ kasıblar üçün də dostluq edir. Onları da, bax görürsən, bizim... Bu bir şey. O peşəkarlığını tək zənginlərə xərcləmir. O peşəkarlığını o kasıb insanlar üçün də bizim verilişimiz vasitəsilə o ən bahalı, Azərbaycanın ən bahalı, bahalı deyə nə mənada? Klinika, elə bir klinikadır ki, orada hər şey üstdə-üstdür da, yüksək səviyyədə. Və biz bu ailəni də qəbul elədik. İndi Ülviyyə xanım, bu ailə valideyn olacaq. İkinci dəfə bu kişi Hüseyin ata ola biləcək? Mən günləri burada elə bir cütlükdə ki, qadın sonsuzluğu da üstü, qadında qadın problem var. Bəli, follikulda yetişmədə problem var. Bir də kilosu biraz çoxdur. Onun üçün müalicələrin bir hissəsini başlamışam. Amma uşaq üçün müalicəni şərt qoymuşam. Nə vaxt ki, Hüseyin bəy söz verib, xanımından soruşacam. Yox, mən o sözlərə inanmıram. Amma ona biz əmin olmayaq. Əgər buraxsa, müalicəni ilə başlayacaq. O buraxan da deyil. Günlər, ümumiyyətlə, səni incidir Hüseyin? Necə yola gedirsiniz? İçməkdə də qazanır. Qazanır, hamısı içmək üçün. Sənə çox çətin olacaq. O uşaq baxmaq lazımdır. Ay günlər, zülüm çəkəcəksən. Sənə zülüm olacaq, kızım. Bax, mən sənə deyirəm. Onlar da uşaq qoltuğunda qalacaqsan ki, qoltuğu altında qalacaqsan. O Hüseyin... Doktora söz vermişəm. Mən sənə inanmıram. Yaxşı oğlan sənin, mənim sözüm yox. Çox belə pozitiv insansan. Adam sənə baxanda yorulur. Hə, Pərvana? Amma ki, o vurmaq məsələsi ki, sənə malicə lazımdır. Sən bunu elə bilə eləyə bilməyəcəksən. Səni gələk, biz göndərək, malicə, o da iradə lazımdır səndə. Valla, bax, görsən nəcə pis vəziyyətdə qaldıq biz. Hər cürə yoxlamaq. Neyini yərdin belə situasiyanla qarşılaşsaydın Nazilə xanım? Sən 78 yaşında xanım bir məsləhət verin sən. Bunu, bunu yox. Ya o Hüseyin. Bu Hüseyin'i. Bir dənə bir söz deyib, bir oğlan kimiydi burada bir söz deydi, dedi. Qadınları baxca kimiydi. Elə etsə belə ki, həyətində çınar da var. Ondan sonra hər cür ağaclar var da. İndi böyürtükan da gəlir, böyürdən deyir ki, mən də ucalacam. Dolanır ona, istəyir qalxsın, qalxa bilmir. Başa düşdü. İndi nə demək istəyirəm? İndi mən onu demək istəyirəm ki, sən özü o çinarlara çatdırmaqdan ötəri, əsr kişi kimi sözündə dur günə at içkini. Bəli. Mən də söz verirəm. Əgər bir içki düsə, o sözlə yerinə yetirilmir, əgər orqanizmdə artıq asılılıq varsa, Nazirə xanım, düzdür, həkim deyiləm mən, amma orqanizmdə hər hansı bir asılılıq varsa, o sözlə düzdür, iradə lazımdır, amma müalicə də lazımdır. Bəli, bəli. Müalicə müstəxdir, o müalicəsi sata bilir ki. Mümkün deyil, yalandan söz verməyən də var ki. Qızdakı eviniz var sizin, harada qalırsınız siz? Şamkirdə, bəli, bəli. Sənin evindir, Hüseyin? Bəli. Ancaq ilgiz... Necədir? Bir dəqiqə, çox üzülsəm lazım. Gümrə, ev şəraitiniz necədirsin? Biz, ümumiyyətlə, gəlin bu məsələni kompleks şəkildə həyata keçirək, Ümumiyyə xanım. Verkilər, hər tərəfdir. İndi biz bunları heç qəbul eləmişik, yoxlamışıq. Amma bu uşaq istəyən adamlar, ki, hansı ki gəlirlər, bizdən müraciət edirlər, bunlar çoxdur sayı. Biz seçimi biz eləməliyik.
Onlar bizi seçmeli, düz değil de seçim, onlar da seçmeli ama yaşayışın biz de yaşayışına bakalım, bu duruma bakalım, bu uşak harda kalacak, hansı evde kalacak, ne yiyecek? Bu vacip bir şey. Beşinci günü eşitsiz, beşinci günü biz size cevap diyeceğiz. Yaxşı, indi ben senin ana ata himayenden məhrum olmağın, yani ki bir derman meselesini de bir sallayırlar ya Ülviye Hanım. Çünkü evimiz yaxşıdır, öz, ev, öz evim de var. Buyur bakalım da biz bakış geçeceğiz. Kız hanım, Süphane Hanım. Süphane Hanım'ı ezam edirsiniz bunların evinden. Gedirsen, yoxursan, baxırsan, araştırırsan, danıştır qoğuşlar, Hüseyin. Bəzi insanlar içki içəndən sonra bilirsiniz də nələr edirlər. Yox, bu qazancını evə gətirmirsə, içkiyə xərcləyirsə də uşağı necə baxacaq? Çox əziyyətli olacaq. Hər bir şey beyində başlayır, beyində bitir. Onu bir körpə. Dünyaya gəlməyəcək bir körpəni bizim əlimizdən dünyaya gətirib, yəni doktorumuza Allah can sağlığı versin. O doktor uşağa biz niyə zülm verməliyik? Onun şəraitini uşaq da desin böyüyəndə ki, zəlil olsun, elgizi, ondan sonra ülviyəni ki, məni dünyaya gətirib qalibinə qoyurlar. Mən onu istəmirəm. Mən istəyirəm uşaq mənə bizə alqış eləsin ki, çox sağ olsun doktor, göydə birinci Allah, yerdə Ülviyə xanım, bizim dəyərli peşəkar həkim, sonra da biz hamımız. Mən onu istəyirəm, yoxsa mən qarğış yiyəsi olmaq istəmirəm. Siz əyləşin, zəhmət olmasa. Yox, biz sonra işləyərik, tanıyaq bunları. Ülviyə xanıma müraciət. Ülviyə xanım, biz hansı xəstələri qəbul edirik? Əyləşin. Buyurun. Bizim baxdığımız qadın sağlığı ilə bağlı problemlərə mən baxıram. Həm hamiləlik, hamiləliyin təqibi, ginekoloji xəstəliklər. Ginekoloji xəstəliklərin həm qapalı, həm açıq əməliyyatı. Daha çox da sonsuzluq üzərinə xəstələrimiz çoxdur. Həm qadın sonsuzluğu, həm kişi sonsuzluğu ilə məşğulam. Cütlük, yəni ailə sonsuzluğu, belə deyim. Və doğumdan sonraki, doğum yolundakı fəsadların aradan qaldırılması, plastik əməliyyatdır, lazer müalicəsidir. Yəni, bütün qadın problemi, sidik qaçırmadır, qızlarımızda ən çox menstrual düzənsizliklərdir, buna bağlı ailə quran zaman hamilə qalmada olan çətinlikdir. 2-3 qızdan birində follikul problemi var, follikul yetişmir ya da yetişir, keyfiyyətsiz olur, hamilə qala bilmirlər. Daha çox yəni bunun üzərinədir və bütün qadında olan ginekoloji və hamiləlik problemlərinə məşğuluq. Maşallah. Ən çox da riskli hamiləlik. Bəli. Bax, kimə peşəkar, işini bilən, uzman, doktor, Türkiyədə qutarmış, öz biliyinə, universiteti fərqləməklə bitirib və Türkiyə tərəfindən olan təklif oradan gəlib ki, biz istəyirik ki, sizin kimi başarılı həkim qalsın bizim ölkəmizdə və uzun müddət memorial xəstəxanada ginekoloq işləmək, bilirsiniz bu nə deməkdir? Bu coğrafiyada dünyaca biraz böyük çıxar. Ən azından Rusiya, şərq, bütün şərq ölkələri, bu tərəfdən Qafqaz ən böyük xəstəxanadır və ən məşhur xəstəxanadır. Orada ginekoloq kimi işləyib, uzun müddət doktorumuz indi xalqımıza gəlib Bakıda xidmət göstərir. Yazın, kimə gözəl, bilikli ginekoloq lazımdırsa müraciət eləsin xanıma. 050-773-3030 050-773-3030 Bakı Medical Plaza. Və bizdə digər bir həkimimiz var, Orxan Rəhimli. Xoş gəlmişsiniz, doktor. Orxan Rəhimli demək, Mərcan Klinikasının nevroloqudur. Və bugün demək, nevrologiya ilə bağlı bizim bir iki dənə suallarımız olacaq, doktorumuz cavablandıracaq. Demək, bu yüksək təzyiq və insultlar nevrologiya ilə əlaqəsi var ya, doktor. Bu təzyiq cəmatı öldürür də. Bu gün-gündən də bu təzyiq xəstəsi olan insanların sayıda. Dünən, yox, dünən yalan deyiləm, 2 gün bundan əvvəl 23 yaşında bir cavan oğlanın üzünün qızarmasını gördük, qıpqırmızı qızardı birdən-birə. Belə baxdıq ki, amma nə oldu buna? Və biz bunun təzyiqini ölçdük 190-a yaxın. Mən dəhşətə gəldim, 23 yaşında bir gəncdə 190 təzyiq. Yaxşı, bu biraz qocalandan sonra bunun təzyiqi necə olacaq? Və bu cavanlaşma nədaxı, nədən irəli gəlir? Bu bizim yediyimizdəndir, ya ekoloji tarazının pozulmasıdır, ya bilmirəm, nə məsələ axı bu təzyiq? Bilmirəm, bu təzyiq, bax, bu nevrologiya ilə bunun əlaqəsi varmı? Buyurun. İlk öncə sizi, dəyərli qonaqlarımızı və tamaşaçılarımızı hər birini salamlayıram, dəvətinizə görə təşəkkür edirəm. Sualınıza gəldiyidə isə, bəli, təəssüflər olsun ki, son dövrlərdə insult xəstəliyi çox artıb. Ümumiyyətlə, beyin qan dövranı pozulmaları dünyada üçüncü yeri tutur. Ürək xəstəlikləri və onkoloji xəstəliklərdən sonra.
İnsultun özünün ümumiyyətli iki növü var. Hemorragik və işemik insult adlandırılır. Aha. İşemik insult, yəni beyin hüceyrələrinə qan çatmaması nəticəsində. Ora gələn damarların tromla tutulması ola bilər, daha sonra spazm səbəbindən ola bilər, müxtəlif səbəblərdən qan çatmır deyə beyin hüceyrələrin ölümü baş verir. Ay doktor, indi bu qan çatmır beynə, bunun əlamətləri ki var da, bunu biz necə bilək ki, bu bizim beynimizə qan çatır, hansı əlamətlər olur? O əlamətlər əsasən, əksər insanda kronik olaraq qan dövrünün çatışmazlığı varsa, baş ağrılarını özünü göstərir. Baş ağrısı. Bəli, bəli, baş ağrını özünü göstərir, baş gicəllənmə verə bilər, halsızlıq, bəli, halsızlıq, təzyiq qalxını, daha çox ürək bulanma, əzginlik, yorğunluq, yəni bunlar əksər insanda adi olaraq qarşılanır, adi baxılır. Amma ki, gedib səbəbin kökünü araşdıranda böyük problemlər ortaya çıxır. Və dediyiniz təzyiq xəstəliyinin, məsələn, cavanlaşması. Ümumiyyətlə, bütün insanlar il ərzində mən məsləhət görərdim ki, ildə bir dəfə də olsa check-up elətdirsinlər. Çünki dediyiniz kimi, insanlar var ki, məsələn, 5 ildir bu şikayətlərlə gəzir, baş ağrı ağrı kəsdi istifadə edir, amma ki, o bizim yanımıza gələndə, biz onu sadəcə təzyiqin ölçəndə görür ki, 190-a qalxıb. Bu adam 5 ildir bu təzyiqlə qalxıb, düşürür, gəzirmir. Amma bilmir, bəli, heç yoxlamıyor. Bəli, ilə daha sonra digər səbəb, məsələn, qanda laxtlanma problemidir, beyin damarlardakı patologiya. Check-up elətdirəndə insan bu patologiyada ortaya çıxır və biz onu tez qarşısını alırıq. Məsələn, həmin adam 5 ildir təzyiqlə gəzdiyi dövrdə bütün beyin damarları, kapilləri zədələnir. Və ya ki, digər bir zədələn əlamət şəkərli diabet məsələn. Yoxlatdırmırlar, damarlar zədələnir, daha sonra gətirib axırıncı stadiyada bizdə bir damarın, məsələn, qansızma verilməsi nəticəsində insulta gətirib çıxarır. Ay Allah! Amma ki, vaxtında bilinsə və bu adam təzyiq dərmanı istifadə eləsə və ya şəkərə qarşı müalicə alsa, o damarlar zədələnməmiş. Siz bu xəstələrə baxırsınız? Bəli, bəli, bəli. Və EMG nədir, doktor? EMG elektromiyografiya müayinəsidir. Bizim klinikamızda onu yerinə yetiririk. Mən həm də EMG üzrə mütəxəssisəm. İki növü var, iğneli və iğnəsiz EMG. İğneli EMG daha çox əzələ xəstəlikləri və sinir əzələ keçiriciliyin, bir də ki, radikulopatiya, yəni onurqada olan problemləri aşkar edir. İğnəsiz EMG isə sinir ötürücülüyünü yoxluyor. Yəni bizim ümumiyyətlə sinir sistemimiz mərkəz sinir sistemi və periferik, yəni ki, yayılan, orqana yayılan sinir sistemini ibarətdir. EMG-in əsas məqsədi sinir ötürücülüyün, yəni periferik sinir sistemindəki problemləri Məsələn, bu şikayətlər hansı olur xəstələrdə? Əllərdə, ayaqlarda keyləşmə, daha sonra ağrı hissi, gecələr ağırdan yata bilməmək, qarışqa batması, iğnə sancması kimi hissiyyatlar yaranır və bunun əksər vaxtı, böyük səbəbi həmən sinirlərin müəyyən nöqtələrə sıxılması olur. EMG bu sinirin harada sıxıldığını və nə dərəcədə sıxıldığını aşkarlayır və biz ona qarşı tədbiri görürük. Çox gözəl. Demək, bizim suallarımızı cavablandırdı. O, Mərcan Klinikasının həkimi, nevroloq Orxan Rəhimli, İstanbul Şişli Eftar Xəstəxanasının yetirməsi, Ok Meydan Eğitim Araşmalar Xəstəxanasının yetirməsi, Orxan Rəhimli. Yazın telefon nömrəsini 055-480-8505, 055-480-8505, gənc olmasına baxmayaraq, yaxşı mütəxəssisdir. Mərcan klinikasında çalışın, müraciət edə bilərsiniz. İradə xanım, gəlin. Hala hamısı oxuyur əzbərdən bilir mahnını. Gəl, gəl otur. Zamin bəy. Bəli. İradə xanımı elçi düşürsən? Bəli. Niyə görə İradə xanımı elçi düşmək qərarına gəldin? Onun xarici görünüşünə. Xarici görünüşdən hər şey düz gəlmir axı. Yox, onu mən televizorda görmüşəm, həm burada deyirdim mən. Hə, televizorda baxdım. Bəli, bəli. Hə, gördün, aşıq oldun. Bəli. Sən ayda neçə dəfə aşıq olursan, soruşmaq aşıq olmaq. Bu aşıq olmaq, bu ürək. Yeri gəlmişkən, Nahidə Orucova da istəyir ki, subaylığın daşını atsın. Nazilə xanım, zəhmət olmasa lütfən, siz əyləşin. Gəl Nahidə. Geç Nahidə. Gəl. Ay can. Anas. Buyur.
Deyir, anası ölmüş, neçə ildir, deyir, ər çörəyi yemir. Kimsə dedi mənə, zəng elədilər, dedilər, adını çəkməyəcəm, aktrisa dostlarından. Dedi, ay İlgiz, gəlir, oturur, onu niyə ərə vermirsən sən? Dedim, oğlum, mən bu proqram hamı üçündür. Nahidə xanım da niyə ərə getməsin, niyə ailə qurmasın? Neçə ildir ərsizsən canım, mikrofonu götür. Artıq 33 ildir. Neçə il? 33 ildir. 33 il. Bəli, keçim. Bə, darıxmırsan belə tək qalmaqdan, nə bilim? Yox, qaba bilsiz cavanlıq idi, gənclik idi, başım qarışırdı, kariyeramı qururdum. Teatra başım qarışırdı, orada nə yaxşı ki bizim bu işimiz var, səhnəmiz var, tamaşaçı alqışı var, tamaşaçı sevgisi var. Burada bizim dəyəri Əl-Qismət müəllim almışdı. Vallahi da bir alqışlar gəlsin. Afaq xanıma salamlarını edirəm. Afaq xanıma, hər gün biz Afaq xanımı yad edirik. Ona can salı, hər ikisində Allahdan ömür arzu edirik. Və dünənləri, bunu mən qeyd eləməyə bilmərəm. Çünki dünənləri beynəlxalq teatr günü idi. Mən hər bir işçini, teatrda işləyən işçini can sağlığı arz edin. Bizim bayramımız idi, doğrudan da. Çok sağ olun, çok sağ olun. Çok güzel bayramdı. Mən çok arzulayardım ki, kanallar mütləq bu bayramları qeyd eləsin. Çünkü bizim mədəniyyətimiz, bəli, ündə olan bir mədəniyyətdir. Xalqın üzüdür mədəniyyətimiz. Ona göre mütləq bunu geniş şəkildə qeyd eləmək lazımdır. Ve mən özümə borc bildim ki, dünən olub, ancak bugün de mən onu təbrik edirəm. Bizim için bayramdır. Çok güzel. İndi Nahidə xanım, deyirsiniz ki, tək artıq hiss edirsiniz ki, tənhalığı hiss edirsiniz. Artıq hiss edirəm ki, yanımda kimsə olmalıdır, adama hayan adam olmalıdır. Biz cavanlıqda o hiss olunmur. Ancaq artıq illər ötdükcə, yaşa dolduqca, yaş yaşın üstünə gəldikcə, insan hiss edir ki, kimsə yanında olmalıdır mütləq. Yəni, sən dərdi, ürəvi, hər dəfə qızıva açıb deyə bilmirsən. Gənc ailədir, istəmirsən, yükləyəsən uşağıda. Ona görə siz adam qalır belə. Bir qulaq yoldaşı. Bəli, qulaq yoldaşı deyəndə elə qulaq yoldaşına danışmaq sizin üçün tezdir. Çünki siz gəncsiniz də belə. Yəni o qədər də yaşlı. Nəzərə alsaq, məsələn, Nazilə xanımın 78 yaşı var. O bayaq deyir ki, mən özümə qardaş axtarıram, deyir. Qardaşım olsun. Yəni bayaq dedi, mən də görərdim. Dost, həyan. Onun 78 yaşı var. Amma sizin amma yaşınız o deyil də. Sizə həm dost olsun, həm həyat yoldaşı olsun. 62 yaşınız var. Bəli, 62 yaş. Və 30 ildir də dul həyatda, belə dul Allah qırağ eləsin. Dul, astagfirullah. Dul, yox, yəni ərsiz. Bəli, ərsiz. Yəni ki, yox, təkəm, təkəm. Yəni, öz əlim, öz başım, öz qazancım, öz həyatım. Qazancı dedikdə nə qədər qazanırsınız? Maaşım var, şükür Allah, bugünə qədər prezident mükafatı alıram. Sağ olsun bizim prezidentimiz mükafatlandırıb bizi, aksiyonları, bir qism aksiyonları. Yəni, siz bizim əziyyətimizin qarşısında bu mükafatlar yazılır da. Bu qədər aksiyonlar var, subay aksiyonlar. Nəcə biri belə bir könlünü açmadı sizə? Axı, deməmişəm ki, mən 30 il bundan qabağı danışıram. İndi danışmıram ki. Yox, həm hamısı elə bildi ki, həmişə mənim yoldaşım var. Nəcə birini şey eləyə bilmədiniz, nə deyirlər? Onun uğrunda olmamışam heç vaxt, İlgiz. Bilmirsən, mənim xasiyyətim qapazdıra bilmədim. Heç vaxt onun uğrunda olmamışam. O qabiliyyət səndə yoxdur, mən görürəm. Məsələn, baba Vahid müəllim bilir də, yəni mənə yaxın olan insanlar, bizim camiyəmiz, bizim dostlarımız. Çay içməyə filana dəvət eləyən olmadı. O qədər, o qədər olub təkliflə, oturmuşuz, zarafatımız da eləmişik. İş ciddiyə gələndə qaçıblar, hə? Niyə qaçıblar görəsən, ay Nahidən? Çünki sənin əl qabiliyyətin var, xörəkləri necə gözəl pişirir. Allah, biz bir yerdə də olmaq səhər-səhər verilişində. Çox istəmişik. İnanırsınız ki, heç nədən bir salatlar, bir xörəklər, bir yeməklər, əlində duzu var. Qadının fantaziyasından irəli gəlirdi. Yəni, heç nə olmayan yerdə nəsə ortalığa çıxarmaq. Amma mən deyim ki, yıxıl evin... Əlində duzu olmalıdır, çünki o sənət adamıdır. Sənət adamı. Bəli. Nə eləyirsə, hər şeyə ürəyini qoyur. Bəli. Zəhmətdən başqa ürəyini qoyur. Və Nahidə xanıma qulaq yoldaşı olan insanlara əvvəlcədən deyirəm. Sənət dünyasında olan qadınlarla ondan bir pillə həmişə yuxarıda olmalısan. Aysa. Olmadım. Nə mənada? Maddi baxımdan, yoxsa mənim? Olmadım. Ünümün başı salınan... Belə bir söz var. Sən onu sındırsan, bil ki, aqansız, ağlayan,
kamandır kadın ürəyi. Şimdi kadın ürəyində danışırsak bayağı, bütün verilişinizde kadın ürəyində danışmıyor. Yani ki, indi mən demək istəyirəm, deyirsiniz bir pillə yuxarı olmalıdır. Yani pul baxımından. Yok yok yok, bu pul var. Sənə baxımından. Sənətdə olan kadınlar pula yok. Həmişə çalışırlar. Hayatta bilirsen, çünkü onlar sənətə gələndə bir şey dərk edib gəlirlər, Elgiz. Yadında saxla mənim kardeşim. Onlar çok güzel bilirlər ki, bu dünyanın bir başlangıcı olumsa, o biri başlangıç ölü, kurtaracak ölümdür. Çok üzr istedim. Bürcünüz nədir sizin? Xərçəng. Cərula bəy, bu xərçəng bürcü kadınlar necə həyat yoldaşı olur? Necə çok sağ olun, Elgiz müəllim. Bayağı Cərula müəllimlə. Elgiz müəllim, bir 45 saniyelik aşıya çıxım ki, mən ekspert kimi eləşmişəm. Sadəcə yorğunluğum çıxır sizin verilişdə. Çok teşekkür ederim, var siz mənə çox imkanlar yarattınız. Neçə verilişdir mən burada? 12 il üstündə insan doğulur, 12 bürc altında. Ve insanın bədənində 12 üzv var, onun da en güzeli insanın üzüdür. Sonra gözüdür, sonra kalbinden çıxan sözüdür. Bu atalar misalıdır, bunu hamı bilir. Ancaq Cərula müəllim, mən ürəyim yanır nəyə? Mənim millətim axır ki, siz deyənə gəlib, siz mənə demişsiniz ki, istədiyin kimi nə vaxtın danışa bilərsən. Əlbəttə, əlbəttə. Reklama getmək lazım deyil. Bəli. Mən sadəcə bu günlərim bir astroloq olaraq insanlara, müəllimlərə, həkimlərə, mühendislərə, onun övladlarına deyirəm ki, düzgün nigaha girsinlər. Bəli. İndi ben Mahidə xanımla danışaq, xərçəngdir bürcü. Bu xərçəng bürcüdür. Bu yaşayasını yaşayıb, görəsini görüb, əməkdar artistdir. O mənə də yox. Mən Nahidə xanıma, Nahidə xanıma onu arzulayıram ki, sən qalan ömründə, Cərula müəllim sözünə bax, su ünsürlüsən. Sən, sənə su ünsürlü, xərçəng, əqrəb, balıq. Siz demişken, həmkar dostlarından, yani işlediğiniz yerden. Ya iş adamı olsa pis olar bir ya. Bak, 9 tane bürc senin kriteriyalarından. Ayrıldığı yoldaşı balık bürcünde bu. Balık bürcünde olabilir ki, indi bir 12 faiz bürcü düz gelen adamlar da. Evvela getiren beni. Ve bürcü düz gelen adamlarda da bir 12 faiz çatışmamazlık olur. Olur. Düzdür, olup da neyse, yayın o pis yola düşüyüp. Ola bilsen çatışmamazlık olur. Kim pis yola düşüyor? Yok, düşmüyor. Düşmüyüp. Hiç kim pis yola düşmüyor. Yine, sadece. Sen onlarla razı kalmıştın. Tirleri düzgün gelmeyip. Yani ayrıdık. Aynı Hayda Hanım, neçeli yaşamışsınız? Neçə il yaşadınız oyunu? 6 ay yaşadım. 4 ay yaşadık, bəsdeyilər var. Söhbət ola bilsin ki, senin illerin düz gəlmiyidir. Ama ben size bir söz deyim. Ben bəyəfəndini tanımıram. Ama o insan hakkında hamı tanıyan insanlar çok yüksek fikirlər söylüyorlar. Çok özü özündə, sözü özündə, hörmətcil, ondan sonra belə özlə pullu. İndi pul məsələsini niyə görə deyirəm? Yəni ki, hər tərəfli maddi və mənəvi sadəcə mən belə bir nətər deyərlər ideal bir kişini bu Nahidə xanım niyə əlindən qaçırdı? Bax onu mən bilmirəm. Ola bilsin ki, kişini əlindən alıblar. Başqa bir deyirəm. Aa, kişini əlinizdən alıblar. Alınmadı deyirəm. Bizimki alınmadı. Ola bilər də, bax beləcə düşüncələr də var, ancaq bir de qurtarıram mən sözümü. Bəli, buyurun, buyurun. Bugünlərim yenə deyirəm ki, insan psixologiyasında gecəli gündüzlü həkimlərə müraciət olunur. İnsan bədəni ağrıyır, ana, bacı, qardaş, həkimlərə gedirsən, orada keçir aparatlardan, hamısından və axırda resept yazıb, reseptin əsasında gedir. Aparatlardan söhbət düşmüş, gəldi, qurban ol, balalarınızın toyunda. Mən Gülnar, bizim burada bir gözəl xanımımız. Bizim çox dəyərli, çox qəfəs klinikasının həkimi, ali dərəcəli həkim, fizioterapeut, reabilitoloq, burada möcüzələrə imza atan, çoxlu sayda. Ondan sonra ağır vəziyyətdə bizim verilişimizə gələn hərdən biz şübhə ilə yanaşmışıq. Mən boynumu alıram ki, aa, bunu Gülnar xanım qəbul edir, bunu necə sağalda bilər. Adam. Amma ki, maşallah, maşallah. Çox dəyərli, çox peşəkardır Gülnar xanım. Biz ondan fəxr edirik, bütün həkimlərimdən, o cümlədən də Gülnar xanımdan. Gəlin zəhmət olmasa. İradə xanım gəlsin. Hoş gəlmişsiniz. Səfa gətirmişsiniz. Keşmiyor musun? Gelin. Ay Allah, dırnağın lakına bak. Yaman lak diye. Yok, hoş deyirəm. Mən kız kadınlar özünde bakım olsun. Yaşında hər mi var ki? Təbrik edirəm hamınızda. Nə münasibətlə?
Noruz bayramı. Can, can, Noruz bayramı keçdi. Ramazan bayramı. Ramazan bayramı olsun, hamımızı təbrik edirəm. Ramazan ayı. Bayram da hələ olacaq inşallah. Neyse, təbrik edin. Təbrik edirəm, təbrik edirəm, anlayıram. Nə sənin sahibisi? Bu. Ben ne giyirsen, ne kaşık giymişsen, renkler falan hamısı uygunluk, yaxşı zövgün var. Eyni renkler giymiş. Nurma bakma da, səliqəlidir. Sağ ol, Allah şəmək uz olsun. Ərimiz var. Yox. Bu, ərin yoxdur. Niye? Ne acaba, ben bunu hiss eləmədim. Oradan gələndə ben çox vaxt hiss edirəm ki, hə, amma sizdə hiss olunmadı. Heç ərdə olmamışsan. Olmuşam, hə, ona görə. Ona görə hiss eləməmişim. Evladım olmadı. Hə? Evladınız olmadı. Evladım da olmadı. Can, neçə il yaşadınız bir yerdə? Nə, belə bir kildə. Can, iki il. Ay Allah saxlasın. Bir gec getmişdim ver, də, gec getmişdim. Neçə yaşında? 49 yaşında getmişdim. Hə, o vaxt belə inkişaf eləməmişdi də. Sənin xəbərin nə oldu? 64 yaşında qadın uşaqlarını aldı uzağına bizim verilişimizdə. Şok oldu. Nə bilim. And olsun Allaha, 64 yaşında qadın. Özlə ilk, birinci uşaq oldu. Nə bilim. İndi tim belə inkişaf eləyib ki, Səbədimdə. Olmadı da. Qulaq at. İndi harada qalırsınız İradə xanım? Mən elə kirayədə qalıram. Ben, sən işləmirsən, sənətin yox, əlində heç nə. Bu kirayə pulu necə? Sosial pensiya alıram. Ailə qurmaq istəyirsən? Yox, istəmirəm. Mən maliyyəyə gəlmişəm, bura mən. Bilirəm, can, sən zorla tutub da ələ verən var. Vallahi be, sağalım. Elə bilir ki, bəzi adamlar Elə başlanışdı ki, biz bura gələn zorla, Elgiz, sürüyət, zorla, elə deyil. Təklif eləyirəm də mən, deyirəm gəlmişkən, həm o, həm bu. Deyir, əvvəlcə sağalım. Həm sağalım, o oraya qalsın. O soran işidir. O ikinci bir işidir. Amma quram haqqı, Allaha and olsun, bir yaxşı bəyəfəndi ola. Sən özündə nurlu qadınsan, indi olub, nə olar, həyatdır, uşaq Allah sənə uşaq vermədi, eyb yox. Allah'a qurban olum. Amma Həqiqəti gördün, necə qoçaq oldu, evləndi, bax. Gördüm, baxıram, hər gün izləyirəm sizin kanalı. Gördün, gözəl, o da tək idi, tənha idi. İndi gələn həftədə Dilarə xanımın dərman dayını, onlar da tək, ikisi də. Allah Fərvanə bacımın da xoşbaxt eləsin. İstəməzsən ki, bax, mələhlərin ortasında, bax, ora, bax. Kim istəməz? Xanımı göstərin, necə? Kim istəməz? Hə, kim istəməz, düz deyirsən. Deyirəm, bəlkə biz bunu ikisini bir arada eləyək. Həm o, həm bu. Yox, əvvəl müalicə olunsun, ondan sonra. Hə, mənim gözüm üstə, baş üstə. Allah köməyin olsun. Hə də kişi qulluğuna durmağa canında xəstəliyin olmasın. Gülnar xanım, qəbul eləyirik xanımı. Şikayətləri demək, daxı bilmədim. Heç bilmədi, hə, doğrudan ha. O qədər güvənirəm ki, həkim, mən heç soruşmuram. Mənim yırtıqlarım var, Belin yırtıq. Belimdə, 10 yerdən yırtıqım var mənim. Ooo, 10 yerdən. Qısa aradan sonra qaldığımız yerdə davam edəcək. Təşəkkür edirəm, çox sağ olun. Demək, ayol, necə sevinir, ay Allah. İstəyir daha indi, baxma, o da istəyir ailəsi olsun, gözəl. Yaxşı, biz demək, qəbul edirik səni. Aparaq, aparatlara salaq, hə? Baxaq belinə görək. Ağrılar yalnız beldədir. Beldə, bax, buralarım ağrıyır, hər yerim ağrıyır, hər yerim. Əllərim quruyur, əllərim yığılır. Bu barmağım şişib açılmır, bu barmağım. Yəni, burada bəzən ola bilir ki, yəni tam da əvvəlcədən danışaq, ola bilər burada revmatoloji bir problemdə olsun yanaşı olaraq. Yəni, bunun fiziyoterapiyyə ilə əlaqəsi olmaya bilər. Amma bel yırtığı həqiqətən varsa, biz ona kömək edəcəyik. Amma digər problemlər ki, deyirsiniz, barmağımda şişmə filan, bunları araşdıraq, görək, həqiqətən bizim sahəyə aiddirsə, orada bir revmatoloji digər əlamətlər yoxdursa, ondan sonra... İnşallah. Biz müalicəmizə eləyək. Aparsın, həkim baxsın, sonra deyəcək sənə. Sən çağırıcı etibə edin, sonra da inşallah. Qalmağa yer var burada. Hə, hə. Ay, Allah sizə kömək olsun. Allah səndən razı olsun. Allah sizə razı olsun. Çox sağ olun. Allah hamı olsa kömək. Çox sağ olun, canım. İrad, əyləş, başına dönərim. Yaxşı olacaq hər şey, narahat olma. Mən sənin başına. Hə, canım. Demək, hansı xəstələrə qəbul edirik, Gülnar xanım? Ay, Gülnar xanım. Demək, elə xanımdan söz düşmüşkən deyək, onurğa adətən ən çox məşğul olduğumuz sahə onurğa xəstəlikləri, boyun və bel yırtıqları, protruziya, osteoxondroz, radikulit və bu kimi digər xəstəliklər, onurğa revmatoloji problemi vardır ki, Bechterev xəstəliyi. Bunların fiziyoterapiya ilə müalicəsi, yəni cihazlarla müalicəsi 10-15 gün ərzində klinikaya gəlib gedərək, bəzən
səhv anlaşılır. Əsasən də rayondan müraciət edən xəstələrimiz deyirlər ki, doktor tək müalicə yazın, biz gedək. Burada məsələn dedi xanım ki, belimdə kifayət qədər yırtıq var. Bunların təkcə müalicə ilə yalnız ağrı kəsiciləri yazmaqla belə deyim, müalicəsi tamam deyil. Mütləqdir ki, fizioterapiya müalicəsi olsun. Yəni bir 10 gün müddətində ən azından klinikaya gəlib gedib bu müalicələri götürmək lazımdır. Hardasa 1-2 saat vaxt sərf etmək lazımdır. Oynaq xəstəlikləri əsasən də diz oynağında olan artroz və digər belə deyim menisk bağ yaralanmalarından köməklik edə bilirik. Sonra uşaq və yeniyetmələrdə əsasən onurğa əyrilikləri, skalyoz, kifoz, lordoz. Biz belə deyib burdan üst tutaq əsasən də analarımıza. Məktəb yaşlı qız uşaqlarında vaxtında aşkar olunmuş skalyoz. Bəzən deyirlər ki, skalyoz yalnız bir görüntü problemidir. Xeyr, görüntü problemi deyil təklikdə. Həmçinin Ülviyə xanım da bunu təsdiq eləyə bilər. Gələcəyinə bunların ana olmalarında problemlər yaradır. Çünki bel əyriliklərində çanaqda əyrilik baş verir və çanaq içi orqanlar əsasən də uşaqlığın əyilməsinə gətirir, çıxarır və uzun-uzadı müalicə alınır, amma səbəbin əsası çanaqda olan əyrilikdir ki, bu yumurtalıqların yerin dəyişməsinə, uşaqlığın yerin dəyişməsinə səbəb olur və sonsuzluğa gətirib çıxara bilir. Yəni bu kimi problemlər həmçinin görüntü problemi, iç orqanların sıxılması, ağrılara gətirib çıxara bilir. Yəni vaxtında biraz bizdə belədir ki, 8-9 yaşdan sonra analar istər qıza, istər oğlana bədəninə fikir verilmir. Yalnız dərziyə gedirlər, adətən belə gəlir xəstə. Doktor, biz şalvarımızı kəstirərkən gördük ki, biri o birisindən qısa durur. Çünki çanaq əyriliyi var. Bu ayaq qısalığı deyil, çanaq əyriliyinə bağlıdır. Çanaq əyriliyi isə onurğa əyriliyindən qaynaqlanır. Yəni bu kimi problemlərin 2-3 kurs müalicəsi ilə, yəni xəstəliyin ağırlıq dərəcəsinə asılı olaraq nail ola bilərik. Çox gözəl. Doktorumuz Kəpəz klinikasında çalışır. Kəpəzdə mən sizə deyim, ən son fizioterapiyada hansı aletlərdən istifadə olunur? Ən yüksək, ən son demək modeldə olan, demək cihazlar quraşdırılıb. Çox yüksək nəticələr əldə edirik. 051 525 17 17 051 525 17 17 zəng eləyin, gəlin. Kimə lazımdırsa, əla mütəxəssis fizioterapevt Gülər xanımı müraciət edəcək. Rayona gedəcəyik. Biz inşallah bu 6-cı gün 1 apreldə Goranboyda Medlife klinikasında Allah bilirsiniz ki, cəmat, dəqiq edəcəksiniz apreldə. Dəqiq, mən hələ də Allah bilirəm. Bir də inşallah 8 apreldə Qəbələdə yerləşmiş 2-ci nəfəs klinikasında o zonadan olan Qəbələ, İsmaillı, Şamaxı, yəni bu bölgədən olan insanların həm müalicəsi ilə, həm də müayinəsi ilə məşğul olacaq. Çox gözəl, çox gözəl və deyirəm ki, bu qədər ki bizim həkimlərimizdən siz razılıq edirsiniz, o cümlədən də Mətanət xanımdan razılıq edirsiniz. Nə qədər peşəkar həkimdir Mətanət xanım. Nahidə xanım, buyur, aç ürəyimi danış. Çox, çox, xüsusən, bax, mən yaxın rəfiqəm var. Deməli, onun problemi var idi biraz ciyərində. Və gepatiti var idi. Bəli, və gepatiti var idi. Yox, yəni onu da bilmirdik də, yəni problem var idi həmişə onda ciyərində. Və mən onu yönəltdim, düzü mənim vaxtım yox idi, ancaq yönəltdim Mətanət xanıma. Sağ olsun, onu canla başla qəbul elədi. Aşkarlandı ki, mənim rəfiqəmdə gepatitdir və doğrudan da çox ağır, demək olar ki, ağır vəziyyətdə idi. Amma sağ olsun, bax, həkimimiz, mən burada, həkim burada, göz qabağında. Çünki bilirsiniz, orada avadanlıq. Birincisi, qiymətdə çox-çox sərfəli. Mənim rəfiqəm deyir ki, mən inanılmaz vəziyyətdə idim ki, mən inanmadım ki, o qiymətə, o gepatiti aradan qaldıra bilir. Və sıfırlana bilər. Bəli, və sıfır. Çünki oranın avadanlığı, oranın şəraiti, üzü gülərliyi, əsas odur. Həkimin üzü gülərliyi o hər şeyə dəyərdir. Maşallah, bizim həkimlər, Gülnar xanım, Ülviyyə xanım, hamısı, siz yeni həkimimiz olsa da görürük, çox üzü gülər, doğrudan da bizim həkimlərimizə eş olsun, hepatologiyayla Azərbaycanda öz sözünü demiş həkimdir. Öz sözünü demiş, müraciət eləyin, çəkinməyin heç nədən. Çox gözəl münasibət olur. Doktor həqiqətən yüksək dərəcədə peşəkardır. O necə bilir, o siz mahiyyətini o gözəl bilir də. Və indi bir xanımı da biz qəbul elədik, sizin sözünüzün qüvvəti xatırlayaq.
Bunu qaraciyəri əldən gedir. Ağrılarım çox olur. Yata bilmirəm, 3 ay yarım. Sancılanıb bu qaraciyə. Fərdiniz sağ qabırğa altı nahiyə sancılır. Yəni, bilmirəm, böyülürsə. Biz sizi qəbul edirik. Narahat olmayın. Doktor Mətənət xanım nə lazımdırsa edəcək. Bütün o prosedurdan keçəcək, sizi təyin edəcək, sizin dərdiniz nədir? Qaraciyə sınaqları yüksək idi, hepatit C-də 4 milyon idi. B-si aşağı idi, amma bu çox yüksək idi, 4 milyon idi. İndi bunların hamısına yenidən biz baxacaq, yaxşı. Bizim çox dəyərli Mətənət xanım öz müəssisəsində qəbul elədi və yoxlamalar həyata keçirildi. Məlum oldu ki, 2, hə? Bəli, həm hepatit B, həm hepatit C. Həm hepatit B, həm hepatit C xəstəsi olan bir qadın. Hə? Hepatit C-nin miqdarı da 4 milyonun üzərində idi, yəni milyonlarda idi. Safa gətirdisi, canım mənim. Necə üzü açıldı, necə rəngi açılıb bu qızın. 2, həm B, həm C. Bu qız necə ağır vəziyyətdə gəldi bizim verilişimizə. Gözü yaşlı, ekranı gördünüz də. Onun gələndə halini gördünüz. Və nə qədər vaxt bizim... Zəhmət çək bura. Bacım, bacım, qurban olun. 5 dəqiqətdir. Nə qədər vaxtı siz müalicə edirsiniz bu xanımı? Demək, biz Sitarəni müalicə başladıq. Yəni, çox təşəkkürlər, çox xanım. Sitarədən əslində sadəcə bir ağrı ilə gəlmişdi, sağ qabırıq altında ağrı ilə. Biz müayinələrə mənə müraciət edən qaraciyə ilə bağlı bütün xəstələrdə ilkin olaraq yoxlayıram virusları. Kontrol amacılı yoxladıq, B də çıxdı, C də çıxdı. Yəni, həm B, həm C, ikisi və üzərinə qaraciyərinə zədələnmə. Artıq bu iki virus qaraciyərinə zədələnmişdi. Əlbəttə, müalicəyə başladıq. İlk aydan hepatit C sıfırlandı. Amma hepatit B-miz qalmışdı. Yəni, bununla bağlı da biz haradasa bayramdan öncə bir dəfə görüşdük, müayinələri elədik. Sadəcə müayinələrin bəziləri biraz geç çıxır, bir həftə 10 günə çıxdığına görə nəticələrimiz dünən oldu. Çox bir möcüzə, yəni nə B var, nə C var. Ay Allah, nə yaxşı, alqışlar. Qara ciyəri. Qara ciyər ideal vəziyyətdədir hal-hazırda. Bunun manikürünə bax, bunun manikürünə bax. Həyat eşki qayıdıb. Hamısı buna görə, həkimə görə olub. Həyat eşki qayıdıb bu qızda. Mən bura birinci dəfə gələndə ağlı-ağlı gəlmişdim. Mən yadıma gəlir, gəldim, burada qapının ağzında dedi. Burada həkimin sayəsində. Mən çox həkimlərdə də oldum. Mənə dillə həkə qara ciyərin dəyişilməlidir. Amma görsünüz, düzgün ünvana gəldiniz. Peşəkar həkimin yanına gəldiniz. Birincisi təşəkkür edirəm istəyirəm. İkincisi həkim atan doktorum. Allah köməyin olsun. Həmişə üzüm belə gülsün. Bütün hepatit xəstəliyindən əziyyət çəkənlər, həyat sizin üçün hərdən riski sönüb. Mən kimə lazımam, hepatit daşıdıcam, belə deyil. Mən elə, mən sönmüşdüm. Mən sönmüşdüm, çox piyasadım. Özdə suba, suba isə mə? Həyat eşki sönür. Ərəb elə bilərəm bunu, Mətən xanım. Hə, tam ərəb elə bilərəm. Çox zəhmət keç qızdır. Çox, yıxıl evin dirəyidir. Bəli, bəli, çox, çox. Nə yaxşı, çox sevim. Mən sizə təşəkkürümü bilirəm birinci növbədə. Mənə yaxşı ki, bura gəldi, Mətənə doktorunu tanıdım. Onu çox gözəl insandı. O qədər yanında adam vardı ki, orada. Qapıda birinci mənə qarşıdır. İlgiz, mən də öz rəfiqəmə görə doğrudan da Mətənə xanıma çox böyük minnətdarım bildirəm. Onu deyirəm, o qədər üzündə nur var ki. Sağ ol, Allah. Çox sağ ol. Adam isə bütün günü onu qucaqlayıb öpsün. Çox sağ ol, hə. Demək, dostlar, hepatitdən əziyyət çəkənlər. Qara ciyərin piyilənməsindən əziyyət çəkənlər. Sonra doktor hansı xəstələ qəbul edir? Demək, bütün elə bayaq ki, oğlanda da gördüm baxan kimi mən ki, alkoqil qara ciyəri zədələnməsi olanlar, dərman preparatı qəbul edənlər mütəmadi, bunlar qara ciyərini yoxlatmalıdır. Altınlıq xəstəliklər hədsi çox yayılıb, hansı ki, bu keçirilmiş viruslardan sonra koronavirus və yaxud altınlığın tiroidi, yəni tiroiditi var, yəni qalxanvari vəzi xəstəliyi varsa, bunlarda altınlığın qara ciyəri xəstəlikləri olur və eyni zamanda hərdən məndən soruşur, təkçi qara ciyərə baxır doktor, yox əlbəttə.
əlbəttə ki. Yəni mədə bağırsaq, mədə altı vəzi, öt kisə problemləri olanlar və bir də xəstə bizə müraciət edərkən biz qaraciyərlə gəlir, amma bəzən biz o xəstələrdə elə diaqnozlar ortaya çıxardırıq ki, yəni heç zaman heç bir yerdə yəni rast gəlməndi, xəbəri olmayan bir diaqnozlar ortaya çıxır. Yəni biz xəstə ümumi genel olaraq baxırıq. Bəli. Ona görə yəni müraciət eləyir. Bir dəqiqə izləyin mən bir sözü məsələn. Qaraciyərlə kimə də çəkirsən, məsələn dəfə yaxlaşsın. Yəni çox bəli. Çox gözəl insandır. Çox gözəl. Mütəxəssis, gözəl mütəxəssis. Doktor nömrəsini yazın. Funda tibb mərkəzində əyləşir. Mətən xanım 055 581 34 81 055 581 34 81 bir də endirimlərimiz var. Kampaniya həyata keçirilir. Gəlin istifadə eləyin. Bu kampaniyada istifadə eləyin. Gəlin müayinə olun, müalicə olun. İndi telefonlara zəng eləyin. Nömrəni bir də gətir könül. Nömrəni yazın xanımlar, bəylər. 055 581 34 81 Bax, yazın, Funda Tibb Hospitalına gəlin. Mətənət xanım bütün günü oradadır. Allah sizə can sağlığı versin. Çox sağ olun. Bir də ikinci bazar günü. Çox təşəkkür, çox sağ olun. Bu bazar günü Sabirabadda olacaq. Ayın 2-si aprel İstanbul Genetik Xəstəxanasında və 16 aprel Tovuzda, sağlıq olsun, Medical Center'da pasiyentləri qəbul edəcəyik. Təşəkkür edirəm. Çox sağ olun, seçmiş olsun. Var olasınız. Çox sağ olun. Həyləşir. Sən evlənmək məsələsi, bax, buz açıqdır sənə. Gəl. Sağalmışsan indi, maşallah. Ərə də verək səni, xoşbəxt həyatını yaşa, niyə də yox. Dostlarım baxsın, sevinsin, düşmənlərim çarta-çat yansın. Hə, və dostlar. Bir ənələ hamı mən deyənidir. Hə, 3 manat pul, 1 kəllə. 1 kəllə qədər mi olma? Necə bir insanla evlənmək istəyərdiniz? Necə birisi ilə? Sənət adamı olsun, ya olmasın? Bilirsiniz, mən... Heç vaxt dövlətdə adam axtarmamışam, varlı adam. Onun mənəviyyatı varlı olmalıdır, onun daxili varlı olmalıdır. Yəni, o daxili mənəviyyatı varlıdırsa, hər şey... Ya xarici görünüş də önəmli deyilsin. Yox, xarici görünüş sözsüz özümə babı olsun da, bəs mən başqa görür. Özümdən artıq olsun, öz yaşından artıq. 60-dan yuxarı olsun. Bəli. Məsələn, 55 yaşında bəylər var ki, 60 yaşında kimi görünür. Olar. Olar. İndi ola bilər ki, bəy əfəndinin insanlığı var, gözəl tərbiyəsi var, ziyalıdır, yaxşı adamdır, amma evi yoxdur, Bakılar deyil, öyü yoxdur. Öyü yoxdur. Hə, o ola bilərmi ki, o sizi ona... O nə yaşda olur ki, bu yaşına qədər evi yoxdur elə adamın. İndi olur da, o yoxdur da, ayrılıb yoldaşının evi yoxdur. Siz onu qəbul edərsiniz. Evi hədiyə verib. Onda sabahla məndən də ayrılsa, mən də evi hədiyə verərim. Yox, sən evi nöşə hədiyə verir. Yəni, bir yerdə sizin evinizdə yaşa, maşının da var da bildiyin qədər. Yox, razı deyil. Yox, elə adam lazım deyil mən. Ancaq evindən gəlin getmək. Özüm özümü dolandırıram, özüm üçün pul qazanıram, xərcləyirəm özüm üçün, neynirəm mən. Mənə lazımdır. Hayan, yol yoldaşı lazımdır. Mənə lazımdır, mənə hayan olsun. Mənim arxamda dağ da olsun, dağ. Ha, dağ olsun. Bəli. Yəni pulunla dağ, yoxsa? Hər şeylə, mən dedim də mənəviyyatı dağ olsun. Pul və mənəviyyatdır. Sözsüz, o da lazımdır. Adam var ki, pulu saman kimidir, bir qəpiklik mənəviyyatı yoxdur. Adam var ki, gözəl mənəviyyatı var, gözəl tərbiyyəsi var, gözəl... Təhsili var, amma pulu yoxdur. Amma pulu yoxdur, amma söylmüşəm. Yox, neynirəm elə? Sən, bunlar, yəni ki, sən özün deyirsiniz ki, sizdə üzr istəyəm, bərkimiz çatır birbirimizə. Sən deyirik. Yəni ki, siz özünüzə görə maaşınız var, gözəl eviniz var, maaşınız var. O bəyəfəndi sənə həqiqətən arxa olsun, dayaq olsun, sənə bir sən əsl ər olsun. Nə olar? Pulu olsun ki, mənim problemlərimi həll eləsin. Özüm öz problemimi həll eləyəndən sonra mən neyirəm onu? İndi sizin probleminiz nədir ki, yəni? Biz bilmirik. Nə qədər, məsələn, pul deyəndə yəni? Yox, o qədərini deyə bilmərəm, amma yüksək səviyyədə olsun, qayıqlarımı, bütün istəyimə, mənim adlarıma çatsın. Bəlkə sizin ayda qayıqlarınız 100 bin dollardır, biz bilmirik axı. Yox, niyə? Hələ onu indi özüm əl eləyirəm də, danenirəm ki. Yox, bu kişi nə qədər pul xərcləməlidir ayda sizə ki, biz bilək də. O ayda görə fərqlənir, deyilir ki, necə deyək ki. Amma, valla, dilində deyim, mən sizə deyim, Nayidə xanımla evlənmək istəyən bəyəfəndilər, gəlin. Sizin əgər bizim dediyimiz kriterlərə uyğunsunsa, o elə, yəni sizin, mən bilirəm ki, o necə insandır. Pul pərəst deyil, o heç vaxt pulun dalınca qaçan qadın deyil. Amma, bir yana baxanda düz deyil, hə? Pul vacib deyil, amma lazım. Elə olsun ki, hə, ki, məsələ. Belə, yəni, sənin işin varsa. Rusun bir Gəlib əgər məndən istifadə edəcəksə, onu mən neyinirəm? Əstağfurullah, əstağfurullah. Mən ona baxım, öyələ özümə baxıram bəsimdir. Yox, özünə baxım. O gəlsin, həm özünə baxsın, mənə baxsın. Nayidə xanım, bir dənə də bunu deyim ki, bürcləri dedim, 4, 8, 12 yaş fərqi ilə olan
Eren sənə %100'dür. Olar. Sabahdan Nayda xanımla evlənmək istəyənlər bizə müraciət eləsin. Nayda xanım verilişimizdə olacaq. Biz istəyirik ki, o Subaylığın daşını alsın. Özü də istəyirik. Biz də hamı deyir, dostları, mənim ətrafım, sənət dünyası, artistlər, aktyorlar, qonşular. Hamı deyir ki, Nayda, ərə get. Nayda, tək qalma. Nayda, bax, korona xəstəsi oldun. Nayda, sən tək qalmağın çəkdin. Biz siz qızı Allah xoşbəxt eləsin. Axı, onda ailəsi var. Bəli. Qız yanı uçdu. Qız belə bir şeydir ki, uçdu. İndi bu adam sən tək dörd divan arasında xəstələnir, görürsə, nə bilim, insandır da, istəyir ki, bir bəyəfəndi, onun dəyər verə bilən, qiymət verə bilən bir bəyəfəndi olsun, onun həyat yoldaşı olsun. Hə, nə olar, lap şofer də olar, lap belə bəndə də olar, amma yetər ki, adamın, məsələn, gəliri olsun özünü, daha gəlib yıxılmasın ki, Nahidə, ver yiyim, ört yatım, gözdə canım çıxmasın. Hə, beləsi yox, yəni, bax belə, bu şəkildə. Bəli, can. Vay, mənimiz ürək dolu deyək. Forması olub. Forması olub. Bəli. Sürünən pensiyonerlərdən olsa necə? Pensiyonerlər maşallah. Niyə sürünsünlər ki? Yaxşı işdə işləyən, yaxşı maaş alan zamanında onların pensiyası yaxşıdır. Yaxşıdır, ay sağ ol. Yaxşı vaxtında yaxşı işdə işləyən. Ha, indi necə şey deyir, Nahidəni mən tanıyıram, mənim əzizim. Nahidə indi deyir pul məsələsi oyandır. Bu var ha. Bu, ay sağ ol. Onun nə pulu lazımdır. O qılıncım lazımdır, qılıncım lazımdır. Yandıran qılıncım. İradə xanım, demək elçi gəlib sizə Zamin bəy. Və sizdən evlənmək istəyir. Tanışdıq mütləq lazımdır. Mən belə başa düşürəm. Siz tanışdıq olsun. Bir soruşdur. Necədir, ailə vəziyyəti, kimdir, kimin oğludur, harada yaşayıb, sənəti nədir? Bütün bunları istəyirsiniz soruşdurub. Biz otağa yola salaq, orada otaq var, çay içi. Elə bir iki sualı burada versin. Mən də sizi salamlayıram. Mən sizin verilişi əvvəldən izləyirəm, yəni başlayandan illərdə artıq. Bu oğlanda orada görmüşəm. Yəni, mən ürəyimə yatan bir insan istəyirəm. Çox sağ olsun, dəyər verib, gəlib. Allah onu da bəxtini versin mənim də. Ürəyimə yatan olsun. Aydındır, əyləşin. Bu zabit belə geçsə 40 ildə qalacaq bu verilişdə. 15 ildir mən bu kişini evləndirə bilmirəm. Ona görə özünü doğrulda bilmir səni. Görsən ki... Nə görə Elciz bəyi? Bir şeylə fikirləşək də sənin üçün də. Mən özüm... Bilirsən, əsas sənin, işləyirsən indi sən. Bəli. Harada? Nərmanovda. Nə işləyirsən? Mən özüm usta köməkçiyəm. Nə qədər maaş alırsan? Maaş gündəlikdir bizdə. Nə qədər? 50-60 manat. Yaxşıdır. Bəli. Evli də olmamısan heç vaxt. Xeyr. Anamla yaşayırsan. Allah özü rəhmət eləsin. Anamla yaşayırdım, rəhmətə getdi. Bəli. Yəni tək qalmışsan. Bəli. 8 mart günü deyir könül. Bəli. 8 mart günü Allah rəhmətə gedib. Vay vay, yazıq qadın. Allah rəhmət eləsin. Yox, özüm kirayədə yaşayıram. Bəs belə qohum, əqrəbə, qardaş, bacı yoxdur? Var. Ancaq təmiz danışan adamam, deyilmi mən? Hə. Mənim rəhmətə gedəndən sonra hamısı imtina elədilər məndən. Mənə dedilər ki, sənə görə, mamava görə sənə yaxın dururuq. Hörmət. Maman rəhmətə gedəndən sonra, sənin kimi baca oğlu bizə lazım deyil. Niyə? Niyə edəmirsən ki sən? Bunu sabahsa zaten açıqlayaram da, bu başqa sözdür. Allah. Bəli, bu başqa söhbətdir, ona görə ki, Ərgiz bəy, istəmirəm açıq olsun. Aydındır, əyləş, sabah açıqlayarsam da, danışarsan görək, deyilirik. Gəl! Demək, ən həyəcanlı anlar gəlib çatıb, artıq deyəsən zərfi gətirirlər. Xəstəxana zərf. Vüqar, gəl! Zərf deyil, bu nədir əlində? O gün dedi ki, şəkər bura, özün pişirmişsən bunu. Özün pişirmişəm. Özün pişirir. Daha mən, Allah bilir, özün pişirmişəm. Nayda, bax bunun içində zərfdə. Özün pişirmişəm. Özüm işimcəm mən. Aharın da var. Necə söylü qalib, bəli. Özüm işimcəm. 40 ilin qadınlar, xanımlar var ki, heç onu eləyə bilmirlər qadınlar. Halal olsun, nə gözəl. Dadına baxaq. Baxaq, dadına çay da. Olsunmuşam onu özü. Olsunmuşam onu özü. İnşallah, Ramazandır. Qəşəngiyi də var, yox, qəşəngiyi də var. Oruçdan insanlar. Orucuzu Allah qəbul eləsin, yeri gəlmişkən. Dünən də danışdım, bu gün də. Allah bütün niyyətlərinizi qəbul eləsin. Allah orucunuzu qəbul eləsin. Amin, bütün orucunuzu qəbul eləsin. Bütün niyyətlər, arzular Çin olsun. Biz veriliş boyu iftar vaxtını ekranlara gətiririk. Bizim verilişimizə baxdığınız zaman iftar vaxtından da xəbərdar olacaqsınız. Və həyat yoldaşın gəlsin, gəlsin həyat yoldaşın.
ən həyəcanlı an, uşağının taleyi həll olunan bir andır. Uşağın əslində taleyi belədir ki, anası baxır, sahib çıxır, məktəbə gedir. Sadəcə olaraq bu vüqarla bir balaca əslində böyük problemdir. Vüqar deyir ki, uşaq atası ilə bağlı mənim şübhələrim var və xahiş elədi, biz də Kəpəz Klinikası, yeri gəlmişkən Kəpəz Klinikasına mən rəhbərliyinə dərin təşəkkür bildirirəm Süleyman bəyə. Çox sağ olsunlar. Bunu elə dəqiqliklə yoxladıq. İndi biz deyirik, çünki biz valla bir ailəyik də. Hə. Və bunu biz Türkiyədə də yoxlatdırdıq, Azərbaycanda da yoxlandı, sonra Türkiyəyə göndərildi, orada da yoxlanıldı və nəticələrimiz eyni. Yəni Azərbaycanda çıxan nəticə Türkiyədə də 100% yəni təsdiqləndi. İndi biz neçə faiz onu da deyəcəyik və zərf də artıq klinika tərəfindən göndərilib. Zərf möhürlüdür. Bizim qız gəlsin xanım. Hara getdiniz? Yoldaşı, gəlin. Bəli, Vüqar. Vüqar. Evladın bura gələndə mən buradaydım, vermişdəydim. Bəli. Əgər o evlad səninki olsa, sən ondan diş çöküb üzr istəməsən, ondan sonra başqadır. Bəs əksi olsa necə? Mən açığı deyirəm. Əksi olsa onda sən o uşağın, sən o uşağın qəlbini. Vahid müəllim, siz bunu bir tərəfini dediniz. Bəs o zərfdə əgər başqa şey çıxsa? Əksi olsa necə? Əksi. Onda necə o olacaq? Uşağın günahı, bu ikisinin arasında olan problemə uşağın qalxmıyor. Razıyam, razıyam, razıyam. Mən düzgün başa düşürüm. Düz deyirsiniz. Və zərfi gətirin. Bax, konverti görürsünüz. Açılmıyor, bax. Görürsünüz. Və bizim cavab bunun içində. İndi bir məsələ var, Könül. Mən deyirdim ki... bu müzakirələr üçün bunu biz bəlkə sabah açaq. Hə? Məncə də, çünki artıq bilmirik oradan nə çıxacaq və çıxandan sonra biz fikrimizi bildirə bilməyəcəksə, artıq bu söhbət ağırlıq qalmış olur. Çünki burada başqa söhbətlər ola bilər, biz bilmirik nə ola bilər. Yəni o zərfdən nə çıxacaq bilmirik. Möhürlü, bax möhürlü, özün açacaqsan, özün də görürsən. Görürsən? Açılsın. Mikrofonla danışın, necə? Bu iş burada tamamlasın, şey. Məsələn, biz bu işi burada tamamlayacaqsınız. Mən ondan barışacaqdım. Barışıram mən də. Amma ki, bir dəqiqə, amma ki, 11 öncə bu gedib nartalarını axtarıb, xeyirli olsun qardaş. Birinci yoldaşını. Bəli, axtarıb. Barışıram mən. Xeyir, mən barışmıram. Məni hamilə tək buraxan insan indi də mənə lazım deyil. Bəniyə gəlmişdin? Yox canım, hələ biz zərfi açaq, onları biz müzakirə edək, bilmir yaxın zərfdə nə var. Lazım deyil indir. Hələ nə bilirsən, bəlkə çox sizi qəbul edəm. Açın ya. Açın indi, baxaq. Mən işim... Yəni, sabaha deyir, saxlamayın. Sabaha deyir, saxlamayın.